Yoldaşlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurğanlıq edirlər. Öz demokratlar demokrat yolunu seçsin, öz qurtları öz yolunla gedir. Salam dəyərli izləyicilər, salam dəyərli dostlar. Bugün mövzumuz, dəyərli masamızın mövzusu iqtisadi müxalifət dialoqu ilə bağlı, Eldar bəyin keçən müsahibədə etdiyi təkliflə bağlıdır. Bugün Eldar bəyin biz sizə də söz vermişdik ki, bu məsələni elinə boluna müzakirə edəcəyik. Elə Eldar bəyin sizə də təşəkkür edirəm ki, bu məsələdə bizə yardımcı olduğunuz yardım məsələnin ictimailəşməsində və cəmiyyətdə məsifların ötürülməsində bizim o, xaişimizi nəzərə alıb bugün bizimlə bir yerdəsiniz. Digər qonağım sağ artıq hər kəsə bəlli olduğu kimi Azərbaycan Xalq Hərəkatı Ulusal Təşkilat Komitəsinin sədri müavini Salman bəy İmanlıdır. Eyni zamanda Salman bəy həmcə bir digər bir siyasi mənsubiyyəti Ümumi Partiyasının Gəncə Şəhər Təşkilatıdır. Eldar bəy də Qarabağ Komitəsinin Gəncə bölümünün idarə heyətinin üzvüdür və eyni zamanda Azərbaycan Milli İstiqlal Partiyasının sədri müavinidir. Və elə ilk sualımızı Salman bəy əgər yəni icazə versəydiniz, Eldar bəyin təklifi ilə bağlı, o təkliflə bağlı öz, o belə deyə açılışını verərdi. Daha sonra biz yəni həm suallarımızı ünvanlayardı, həm sizin bu baxışı mövqeyinizi bilərdik. Eldar bəy, yəni siz keçən dəfə zaman, yəni biraz bizə ona imkan vermədi. Ümumiyyətlə, bu iqtidar müxalifət dialoqu tam səmimi olaraq mən qeyd etdim ki, o məktubatda deyilən kimi tarixlər digər qədər oxumuşam, mən hələ bu dialoqun nə olduğunu başa düşmürəm. Başa düşmürəm belə ki, mən hakimiyyət, bir nəfər biri hakimiyyətdədir, digərsə hakimiyyətə gəlmək istəyən bir qüvvə, həmin iqtidarla dialoqa gedir. Ümumiyyətlə, bu dialoqun açılışı barədə bizə məlumat verin. Fikirlərinizlə bağlı, daha sonra biz həm Salman bəylə, həm də biz... Mən bəli başdan izləyicilərimizdən yəni, xatırladım ki, mən bugün hər iki yəni, qonağımıza qarşı alternativ fikir yürüdəcək bir şəxs olacaq. Mən adam bunu ya da bəylə yəni, məndən incinməz. Çünki bir nəfər burada abonent olmalıdır ki, bu gün artıq jurnalistdən daha çox yəni, Eldar bəyin fikirlərinin müxalifən, müxalif bir fikir söyləyəcək şəxs sonunda çıxır. Buyurun bəy. Çox sağ olun, Mətləb bəy. Sizə minnətdarlıq edirəm. Sizinlə sağ olun bəy. Çox doğrudan da bugün siz çox ağır və şərəfli bir iş görürsünüz. Yəni, onu eləməkdə məqsədim nədir? Məsələn, bir il bundan qabaq, bir yarım bundan qabaq bu bölgədə, Laşıda, Gəndəbəsar bölgəsində hər hansı bir siyasi proseslər haqqında bir məlumatlar ki, bir diskusiya keçirmək üçün ancaq çayçılardan və yaxud hansısa bir tutaq ki, xarici təşkilatlar bizə buyuranda, gələndə hansısa bir xəttin nümayəndəsi tutaq ki, o belə deyək, Amerikan təşkilatı var idi, əkədləşdirmiş faydada gəlirlər bunlar. Biz oralarda görüşərdik, dəyin masalarda iştirak edirdik. Bu uzun müddətdə bu cəmiyyətdə bir amof bir vəziyyət yaratmışdı. Ona görə də belə diskusiyaların keçirməsi cəmiyyətə bir mesaj. Mən sizin bu fəaliyyətinizi çox yüksək qiymətləndirirəm və gələcək işlərinizdə uğurlar arzu edirəm. Çünki olmuşsun ki, bir, belə bir balaca otaqdan, gələcəkdə böyük bir yəni gücünüz, imkanınız o səviyyədə, informasiyanız o səviyyədə olsun ki, sizə artıq bu belə otaqlar azlıq təşkil etsin. Qaldı bir gün sizin diqqət çəkdiyiniz məsələyə. Siz bu, siz mənə təqdim edəndə dediniz ki, Qarabağ Komitəsinin Gəncə Şəhər Dayaq Dəstəsinin üzvü. Qarabağ Komitəsi bir gün Azərbaycanda, Qarabağın məsələsi ilə əlaqədar olaraq fəaliyyət göstərən bir təşkilatdır.
Yəni Qarabağ komitəsinin məqsədi nədir? Qarabağ gün məsələsini gündəmə gətirmək və bundan istifadə edərək bütün cəmiyyətin, bütün altı, üstü, yuxarı, aşağılı, iqtidarlı, müxalifətli, bütün cəmiyyəni fəaliyyətə gətirməkdir. Yəni Qarabağ komitəsinin məqsədi əsasnaməsində də göstərilib hakimiyyətə gəlmək deyil. Və mənim niyə bu məsələnin aydınlaşdırması deyirəm? Və mənim dün tutaq ki, bu fikirlərim ki var, haradasa biz tamaşaçılara çatdırırıq. Burada məqsədim odur ki, yəni biz bu cəmiyyənin yaşadığımız bir məmləkədi hansı yoldan bir aralığa gətirib, bizim o problemimizin həllinə bir təkan verə bilərik. Yəni, bəri başdan deyirəm ki, bu fikirlərdə bir mücərrətlik də ola bilər, bir illüzya da ola bilər. Ancaq dünya yaşam tək biz düyünlə qutarmır ki, və yaxud biz bu həyata büyünmü gəlmişik, bizdən qabaqçılar tutar ki, 17-18-ci əsrlərdə bir utopiya olan bir tutar ki, fikirlər sonra öz həyata keçməlidir. Yəni, bunlar düzdür, o illər o informasiya elə bir sürətlə olmamışdır ki, ona görə də hansısa bir ideyanı həyata keçirməklə 50-100 illər, ancaq bir informasiya bizim tutar ki, internet əsridir. Bir gün olan fikir bütün camiyəni həndirdir. Bəli, camiyəni həndirdir və camiyə də bir müddətdən sonra əgər o fikir o camiyədə işlənəcəksə, qabul olunacaqsa, o camiyə onu götürüb və camiyə bundan faydalana bilər. Yəni, mənə fikrimin mahiyyəti bundan ibarətdir ki, əgər bir gün tutaq ki, birliklə əsası bunu təşkil edir, o cəmiyyətin birliyə gəlir və bu birliyin az çox mənim bildiyim səviyyədə mən o konturları cızmışam. İndi imkan verirsəniz, yəni aparentin nəsəli danışacaq, yoxsa mən o konturlardan az çox... Konturlar barədə azacaq məlumat verir, çünki qısa olsun ki, suallar... Bəli, söhbət nədən gedir? Söhbət ondan gedir ki, buyurun bilirsiniz ki, istər müxalifət düşərgəsində, istər iqtidar düşərgəsində bu məsələlər haqqında ümumiyyətlə dialoq nə deməkdir? Normal cəmiyyətdə dialoq normal hakimi qəbul olunur. Ancaq bugün Azərbaycanda belə deyək, son 20 ildə, belə 25 ildə tutaq ki, elə bir proses yaranıb ki, iqtidar müxalifət arasında hansısa bir dialoq məsələsi gündəmə gələn kimi hər iki tərəfdən belə deyək, tənqidi fikirlər ortaya çıxır. Bəli. Niyə düşür? Məsəl üçün, iqtidar yetkililəri deyirlər ki, burada sizin burada deməkdən məqsədiniz tutaq ki, haradasa hakimiyyətə iddia filan şeylər və yaxud tutaq ki, mənim dediyim fikirlərdə onları qıcıqlandıran müəyyən məsələlərdir, o da normal olur. Və yaxud müxalifətdə, bugün müxalifətin bir qüvvəsi var ki, kongres o hakimiyyətin getməsini tutaq ki, agresiv yolu tələb edir. Onun da haqqı var haradasa, çünki 20-25 ili bu hakimiyyətin bütün hər ikisini bilir. Tutaq ki, mənim özüm müxalif cəmiyyətin nümayəndəsi kimi bunu görmüşəm. Mən 3 dəfə namizətliyim gedir və mən həm parlament seçkilərində, həm də ona qədər iqtidarın keçirdiyi bütün belə deyək də iqtidarın müxalifəti Azərbaycanda 25 il, son 25 ildə gedən bütün siyasi proseslərdə mən adım-adım irəliləmişəm və bunlardan çox nəticə çıxartmışam ki, biz hara gedirik? Bunun sonu varmı? Bu sualların cavab verə bilər. Mən belə bir nəticəyə gəldim ki, sözsüz ki, bu tək mənim fikrim burada ola bilir. Bu deyil. Məsələn, burada tutaq ki, cəmiyyətdə fikir olaraq. Bəli, burada bilirsiniz, son vaxtlar cəmiyyətdə belə bir mesajlar atıldı. Məsələn, tutaq ki, Qarabağ komitəsinin üzündə qanat söyləndə belə bir fikir atıldı. Onlar, yəni mənim fikrimdə fərqli var orada. Haradasa mən onun kontrollarını çıxacağam. Söhbət nədən gedir? Bilirsiniz ki, Paşinyan bir ay, ay yarım bundan qabaq gəldi, çıxdı bizim Xankəndə. Elə bir, bəli, gəldi çıxdı və oradan bir mesaj verdi. Və nə mesaj verdi? Dedi ki, konkret, Qarabağ, Azərbaycan, belə, Ermənistan tərkib hissəsi və biz birləşirik. Bizim bu söz söhbətdə, sonra özür istəyirəm, bizim camiyyədə, bizim məmləkətdə nə reaksiya oldu? Müxalifət asdı, kəsdi, söyüldü və haqqına dedi. Və iqtidar hansı hərəkətləri verədi? Bir iki dənə o... Tutaq ki, Məhməd Yarovun komandasında bir kişilərə özləri demişkən, təzə tema çıxır, bir təzə tema çıxır, dişsiz. Bu təzə tema, də bu, dişsiz bir bəyanatlar verdilər və insanları bizi, tutaq ki, bizləri, bu ixtidardan, müxarifdən getmirək. Cəmiyyətə bir, nə bilim, güya loyalığa dəvət elədilər, güya bunlar hamısı boş-boş söhbətlərdir. Və bu fikirlər məndə bir fikir oyaqdır ki, biz yaxşı, bu gün ixtidar, Tabii bizə nə etməlidirlər ki, tutaq ki, bu Qarabağ məsələsinin həllinin yolunda bizə artıq nə oluna bilər ki, biz bu məsələnin kökünü həll edək. Gündəmə gətirir. Bəli, gündəmə gətirir. Və mən fikirləşdim ki, burada
bu Qarabağ məsələsi uzun müddət ərzində həll olunmamalı. Elə bil bizim cəmiyyətin, yəni bir məmləkət olaraq Azərbaycanın, tutaq ki, ərazi bütövlüyün altına bir mina qoyurlar ki, və onun vaxtını təyin edirlər ki, bu mina Qarabağ məsələsindən əmələ gələcək, nə tər ki 90-cı illərdə, 80-ci illərdə biz Qarabağın əlaqələr çıxdıq çöllərə, o əhali çıxdı çölə, çölünü toplandı, əhali birləşdi və 92, 93, 90 sonraki proseslərdə ki, Qarabağ öncü bir problem oldu, əsas məsələ oldu və onda indiki hakimiyyət də ondan istifadə olaraq hakimiyyətə gəldi. Və bugün 20-25 il ərzində hər olunmayan məsələlər o qədər üst üstə yığılır ki, bizim başımıza bugün oradan tutar ki, Paşinyan gəlib orada bir söhbət edəndə nə iqtidarla adım atıb konkret iş görmür. Nə də müxalifət cəmiyyəsi konkret bir iş görmür. Niyə görmür? Çünki müxalifət hakimiyyət deyil. Hakimiyyət də hansısa məsələlərə görə bunu edə bilmir. İndi mən onun oturduğu fikirləşdim ki, yaxşı, bəs bunun çıxış yollarını biz nədə görməliyik ki, bu bizim yaşadığımız cəmiyyə problem içində olmasın. Qarabağ məsələsi sabah gündəmə gəlir. Bizim ümumi məmləkət, muxtudarlı, müxalifətli və xalqla birlikdə biz bu məsələni çözə bilərik. Mənim fikrimdə, mən ilk onda belə fikirləşdim ki, yaxşı, bax, bu prosesləri getmək üçün mən şəxsən özümü iqtidar hesab edirəm də, tutaq ki, bir iqtidar yön, tutaq ki, yetkilisi kimi qoydum qırağa. Dedim, mən bu prosesi getmək üçün, mən barışa getmək üçün mənim şərtim olmalıdır. Və yaxud iqtidarın nümayəndəsinin də şərti olmalıdır. Şərt nədir? Şərt Qarabağ. Və bugün Qarabağ gündəmə atırıq, Qarabağ uğrunda gedən bütün söz söhbətləri, bütün digər söhbətləri qoyur qırağa və Qarabağ bugün bütün cəmiyyəti birləşdirən yeganə bir amil. İndi sözümə ara verim, yoxsa fikrimizdir. Şəhər yox, qoyun, bu Salman bəyə yəni, sualı qoyayım. Salman bəy, artıq, yəni Yıldır bəy o qısa da olsa fikirləri ilə tanış olur. Yəni siyasi baxımdan, yəni bu siyasi cəhətdən siz ümumiyyətlə yəni bu dialoqda nəyi görürsünüz? Yəni, nəyə tutaq ki, inanc belə gətirib, deyək ki, bu dialoga getmək. Çünki bu hakimiyyət, bu rejim 26 ildir, Qarabağla bağlı bir addım atmış və istənilən bir, tutaq ki, müxalifətin o verəcək reaksiyası yerində susdurulub. Məsələn, adi mitinqlərlə bağlı siz gördünüz ki, hakimiyyət bir mənalı şəkildə bunu rədd etdi. Və yaxud istənilən bir aksiya, tutaq ki, BMT-nin və yaxud da bir istənilən bir xarici dövlətin istənilən, məsələn, o Minsk qrupu deyirlər, At və Ətin birləşməsindən əvvələ gələn ATƏT. Aqonun qapısında, məsələn, bir piket eləməyə bu rejim ona imkan vermir. Baykar bunu imkan vermir. Siz ümumiyyətlə, yəni, Rusiyansı baxışlarınızda belə deyək də, ümumiyyətlə, bu dialogu nədə görürsünüz? Yəni, bu dialog, ümumiyyətlə, nə olan bir şey sizin yəni siyasi tərəfdə? Buyurun. Hər vaxtınız xeyir, hörmətli Mətləb bəy, hörmətli Axanintim, dəyərli dostum İldar bəy və dəyərli izləyicilərim, sanmı sağlayıram, xoş görüşsü bir də. Bu dialoq anlayışı biraz mücərrət bir anlayışdır. Bunu belə başa düşünürüm. Bütün dövrlərdə hakimiyyətlə müxalifət arasında olan dialoqda ola bilər dialoq, amma bu hansı məzmunda, hansı aspektdə dialoqlar olur? Bunlar dünyanın təcrübəsində də var, bir çox ölkələrin təcrübəsində var. Məsələn, götürək öz Azərbaycanımızı. Həqiqətən də ölkənin taliyyülü, daha ciddi, məsələn, ərazi prinsipləri məsələsində hakimiyyətlə dialoq ola bilər. Deyək ki, Qarabağ məsələsində, tutaq ki, Azərbaycanın vaxtıyla bir şiş protokolunu imzaladı, o zaman müxalifətlə bu danışıqları gedə bilərdi. Yanınıza gəlmir, Azərbaycanın Avropa Şurasının daxil olunması məsələsini bütünlükdə müxalifəti yığdılar, orada bir danışıqlı oldu. Sonra bu 2 il bundan öncə də Azərbaycan hakimiyyətinin bu cür bir rəyi oldu ki, Azərbaycanın Avropa Birliyinə assosiativ üzlük məsələsi müzakirə olunur. Yəni, müxalifət məsələsində müxalifət buna səy göstərdi, təşkil elədi, amma iqtidar bu məsələlərdə baxmayaraq müəyyən sözlər verdi, amma sonda həm Riga-da keçirilən, həm ondan əvvəl keçirilən, yəni ildə bir dəfə, 2 ildə bir dəfə bu assosiativ sazişlə bağlı addımlar atılırdı. O zaman Gürcüstan da həmin oranın assosiativ sazişinin rolu oldu, Moldova da oldu, sonradan Ukrayna da oldu. Amma geçişə gedir. İkincisi, bəyək siz bir yaxşı bir ifadə işlətdiniz ki, Eldar bəyə xitabən belə dediniz ki, mən burada təkcə bir jurnalist kimi, deyək ki, təkcə moderatoruq yox, həm də bir apanetik etmək üçün mənə də bir icazə verin, yəni mən həm də apanetik edəcəm, özümün
əks argumentlərimi və ya da ki, düşündüyüm fikirləri qoyacağım. Əslində, belə çıxır ki, doğrudan da elədir. Biz burada həm Eldar bəylə oponentlər kimi, yəni bir məsələ tərəfindən müzakirələrdən başında sizlə də bir oponent yerləri gəlir, bu məsələlərdə mövqələrimizi qoya bilərik. Dialog anlayışında bəy bir mürəkkəb olan bir şeydir də, siyasətdə belə bir anlayış var. Dialogu təkid edən tərəf, deməli, qarşındakı qüvvəyindən hökmən hesablaşır. Qarşısındakı qüvvəni, deyək ki, hakimət olsun, müxalifət olsun, qarşıdakı dövlət olsun, deməli, onun varlığını nəzərə alır, onun gücünü nəzərə alır, deyək, ona dialog təşkil edir. Elə, mən sözünüzü kəsirəm, Salam bəy, yəni, üzr istəyəm ifadəmi görəm. Bunu artıq alqış, yəni, o belə deyək, səviyyəsində, Ərə Həsənov, Ərə Həmədov səviyyəsində bunu göstərdilər ki, mümkün deyil, bax, bunu qəbul edəmirlər. Tamamilə doğrudur. Amma bütün bunlara baxmayaraq, Azərbaycan müxalifəti həm belə deyək, Azərbaycan dövlətçiliyi naminə bütün konstruktivli addımlar atmağa hazırdır. Amma bu Azərbaycan hakimiyyətindən, bugünkü Azərbaycan hakimiyyətindən, Dağlıq Qarabağ məsələsindən və yaxud da ki, Azərbaycanın beynəlxalq sazişləri çərçivəsində hər hansı bir dialoqa getmək məsələsində bir az çətinliklər törədir. Özə bu çətinliklər həmişə iqtidar törədir. Nədən? Məsələn, biz müxalifət olaraq, tutaq ki, düşünə bilərik ki, Azərbaycan iqtidarı xalqın dəstəyi ilə seçilmiş bir iqtidar deyil. Baxmayaraq ki, bugünkü Azərbaycan iqtidarının bütün göstərişləri həm müxalifət düşərgəsində qəbul olunur, həm cəmiyyətdə qəbul olunur, deyək ki, maaş artırılır. Biz deyə bilərik ki, Azərbaycan iqtidarı seçki yolundan hakimiyyətə gəlmir ki, zoraki yolundan hakimiyyətə gəlir. Onun bizə verdiyi maaşı da biz qəbul eləmək. Amma fəqət çətinliklər olduğuna görə müəyyən məsələlər var. Məsələn, mən düşünürəm ki, Azərbaycan iqtidarı 93-cü ildən bıçağızan bütün seçkilərin hamısını saddalaşdırır. Ölkədə olan prezident, parlament, bələdiyyə və referendum olan bütün seçkilərdə əhalinin səsi nəzərə alınmayıb, əhalinin rəyi nəzərə alınmayıb. Yenə seyirli çubuğu. Hə? Yenə seyirli çubuğu. Yenə seyirli çubuğun vasitəsilə Azərbaycanda həm prezident seçkiləri olub, Azərbaycanda parlament seçkiləri bir mənalı şəkildə hakimiyyətdəki qüvvələrin rəyi ilə, göstərişi ilə, dairə məntəqə, o cümlədən mərkəz seçki komissiyaları vəsitəsilə birbaşa həyata keçirilir. O cümlədən bələdiyyə, bax bu gün deyək ki, artıq 20 ildir, 99-cu ildən Azərbaycanda keçirilən bələdiyyə seçkilərini o zamanki ajiyyatajı, o zamanki varlığı ində bundan 100 dəfə artırır. O zaman insanlar bələdiyyə gelirdi. Bu gün bələdiyyə seçkiləri... İnan var. İnan var idi, bəli. Amma bu hakimiyyət bələdiyyələri də o dərəcə gözdən saldı ki, referendumun keçirilməsi də o qədər gözdən saldı ki, insanlar hətta orada özünün əleyhinə olan hər hansı bir maddənin salınmasına belə laqeyt yanaşır. Yəni bu seçkilərə getmək istəmir, hətta özünün talibinin məsələsi həll olunan referendumla bağlı seçkilərə getmir. O ki, qaldı siyasi məsələlərdə, məsələn belə deyək də, bu hakimiyyətlə dialoğa getməyin, hökumət tərəfdarı deyiləm. Belə bir şey var da, bu günkü hakimiyyət tutaq ki, hakimiyyət olsa mənimsəyib. Azərbaycan hakimiyyəti qeyri-konstitusion yolla, deyək ki, seçkiləri saxtalaşdırmaqla bu gün hakimiyyəti mənimsəmiş bir durumdadır və hakimiyyətin ömrünü uzatmaq üçün bütün vasitələrlə çalışır. Mən bu cür düşünürəm. Və biz Azərbaycan iqtidarına, demək ki, onlar təkid eləsək ki, gəlin sizlə bu barədə seçkilərlə bağlı, digər məsələlərlə bağlı, belə deyək, Azərbaycanın tarihi məsələlərlə bağlı müəyyən məsələlərə gəlir. İqtidar təbii ki, bizə listə göstərəcək. Necə ki, bu 26-yı da göstərir. Çünki iqtidar bir planımıza sığmayan bir durumdadır. Bu iqtidarla, açıq deyim, hər hansı bir məsələdən razılığa gəlmək olur. Çünki bütün bunların hamısının günahkarı iqtidardır. O ki, o aldı Qarabağ məsələsində, hörmətli dostum Eldar bəy çox düzgün dedi. Qarabağ məsələsində təbii ki, bir müxalifətçi olaraq bizlər də həmişə hər hansı bir kompromisi getməyə razı olmuşuq. Bizlər də Qarabağ məsələsi bizim ağırlı tərəfimiz olduğu üçün iqtidar hətta güzəşdə gedib bu məsələdə ümumi problemlərimizin bir həlli üçün addımlar atmışıq. Amma fəqət bu adımlar iqtidar atmıraq. Çünki iqtidarın Qarabağ problemini həll etmək fikri tamamilə absurddur. İqtidar Qarabağ probleminin həllindən maraqlı deyil. Çünki Yerevandakı, yəni Ermənistandakı Qarabağ problemindən hakimiyyətə gələn iqtidar görürsünüz mü, zaman-zaman dəyişdi, axırıncı Yerevandakı hakimiyyət Qarabağ probleminin hakimiyyətə gəlmədi. Sırf demokratik yolla xalqa arxa çevirməklə, yəni xalqa arxası dəstək etməklə hakimiyyəti dəyişdilər. Artıq o sindrom Yerevanda ləğv olundu ki, deyək ki, bir dəfə Kaçaryan, ondan öncə deyək ki, Levan Tərpətrəsən və sonuncu Sarkisən, hərəsi
5 il yox, sizlər də 10 il onun hakimiyyətə qaldırır və bu deyək ki, Nikol Paşinyan da bir il hakimiyyətə gəlir. Xalqın dəstəyi ilə hakimiyyətə gəlir və beynəlxalq təşkilatlar görürsünüz, hətta başda da demokratiyanın beşiği olan Ukrayna tərəfindəki Amerika qərb dövlətləri Azərbaycanın haqlı istəklərini nəzərə almırlar. Qarabağın ərazi bütövlüyünü tanımdan da belə, tanımaq istəyəndə belə BMT-nin səs verməsində Azərbaycanın deyək ki, bu gün taliyyə hüquq məsələsi olan Qarabağ problemində Minsk qrupunun üzvləri olan 3 dövlət, yəni Fransa, Rusiya və Amerika bir tərəf mövqedə qaldılar. Xeyr ola, biz özümüzün tarihimizin, torpaqlarımızın ərazi bütövlüyünü etibar eləmiş üç böyük dövlətin üzvlərini deyək ki, ATƏT-in Minsk qrupunun üzvləri kimi qəbul edirsə, tarihimizi bunlara tapşırırsa və bunlar da bizim Qarabağ məsələsində, BMT-nin ərazi bütövlüyündə buna bir tərəf qalırsa, deməli bu işdə bir açıq dildə bilet var, bu işdə bu dövlətlər də bir oyun oynayır, hər dəfə də Əlican məsələ nəticəliyindən, hər dəfə bu problemlər bir balaca qızışan kimi bu deyək tərəfləri, yəni Azərbaycan və Ermənistanın özlərinin liderlərinin bu məsələdən çözməsini ortaqlatırlar və düşünürlər ki, belə fikirlər, təkliflər elə sürürlər ki, onda nə lazım çox yaxın? Onda həmin, əgər bu məsələni həm Ermənistanın, həm Azərbaycanın siyasi liderləri həll edəcəksə, onda sizlər nə lazımsınız? Nə edin müharibə? Məsələn, biz öz halımızdan deyək ki, Ermənistanın bugünkü lideri, belə deyək, onların baş naziri Nikol Paşinyan konkret olaraq mövqeyini ortaya qoydu. Hətta dünya meydan oxuyan, yadır mən dedi ki, bir fikir ilə sürdü ki, dünyanın Qarabağı tanımasına heç bizim ehtiyacımız yoxdur, heç tanımasın. Amma deyək ki, bugün biz Dağlıq Qarabağı Ermənistanın tərkib hissəsi elan edirik. Baxırsın necə bir məsuliyyətsiz bəyanat verir Ermənistanın baş naziri. Bizim üçün məsuliyyətsiz. Bizim üçün məsuliyyətsizdir, amma açıq deyil. Dünyada güclər necə başlayır? Dünya bugün orada gedən demokratik seçkilərə məhz dəstək verdiyi üçün Paşinyanın belə deyək, torpaq iddiası ilə bağlı verdiyi bəyanatları da legitimizlə bilir, açıq deyil. Onsuz da 30 ildir bu Qarabağın de facto bizim əlimizdə deyil. Bugün deyir bizdə olsa da dünyanın 3 aparıcı dövlətləri, bu cümlədən BMT-nin üzvlərinin yarısından biraz az əgər buna bir tərəf qalırsa, əleyinə gedirsə, deyir oradan gedir. Qarabağ məsələsindən biz nə edəməyik? Ona görə də qaldı ki, bizim ölkənin dırnaq arası siyasi liderinə gedirsək, mümkün prezidentdən gedir. Prezident bu məsələ mövqeyini belə qoyur. Siz demişkən, Bəyəldər bəy də dedi ki, dişsiz bəyanatlar verməklə, Xarici Nazirliyi səviyyəsində bu cür utandırıcı, xalqı təhqir edən bir bəyanatlar verməklə bizi təhqir edir. O ki, qaldır bizim, mən hörmətli Yıldan bəylə müraciət edirəm, siz də fonikli edə bilərsiniz, olacaq mənim fikirlərimdən belə. Mən bu cür düşünürəm ki, əgər iqtidara biz diyaloq təklif ediriksə, bu diyaloq təklifindən daha çox biz gücümüzü o dərəcədə möhkəmləndirməliyik ki, o dərəcə gücü təşkilat olmalıyıq ki, Qarabağ problemi ilə bağlı ciddi məsələləri xalqa arxanaraq o dərəcə iqtidarın qarşına qoymalıyıq ki, iqtidar bizlə hətta bu məsələdə belə diyaloqa getmək məcbur olsun. Yoxsa biz diyaloq deyək, iqtidar da bizim ağzımızdan vursun, yax səviyyəsində və yaxud da ki, özünün xırda, ortabaq, rahlı məmurlar səviyyəsində bizdən hər hansı bir diyaloga gəlir-gəlmir. İndi son dövrdə sonunda gəlmirlər. Eşsi Alış Novruzov səviyyəsində, Əli Əhmədov səviyyəsində belə müxalifətdən diyaloga gəlmirlər. Amma biz düşünürük ki, mən düşünürəm şəxsən bir siyasəçi olaraq, Xalq Hərəkatının funksiyonu, o cümlədən Ümid Partiyasının deyək ki, salatlı nümayəndəsi kimi düşünürəm ki, bu adımları biz o dərəcədə xalqa arxalanıb, elə biz adımlar atmalıyıq ki, iqtidar bizimlə, yəni müxalifətlə, o cümlədən müxalifətin arxasında duran xalqla hesablaşsın və bizlə ən azı Qarabağ problemində diyaloq yazsınlar. Əks halda bu hakimiyyətin ömrü uzandıqsa da belə Qarabağ problemi həll olmayacaq, amma mənim özümün siyasi fəlsəfəmdə belə bir iş var ki, bugünkü hakimiyyətin hakimiyyətdə qalması Qarabağ probleminin həllini müşkülə çevirəcək. Bugünkü hakimiyyətin Azərbaycan hakimiyyətindən getməsə Qarabağ problemi həll olmayacaq. Ona görə də düşünürəm ki, bugünkü hakimiyyəti Qarabağla bağlı, digər məsələlərlə bağlı dialoqa çağırmaqdan çox həmin hakimiyyəti bizimlə Azərbaycan xalqından, Azərbaycan xalqını təmsil edən müxalifətlə dialoqa gəlməsini biz iqtidarı məcbur etməliyik və bu yola onu vadar etməliyik, sövb etməliyik. Buyurun bəy. Son zamanda, Yusuf bir artıq sanırım mənim fikirləri də o belə deyək, sizlər kimi bizlər tanış olduq. Ümumiyyətlə, siz bu dialoqun, yəni Qarabağ, yəni məndə belə bir təsirat yarandı ki, sırf siyasi hakimiyyətlə deyil, yəni Qarabağ problemində bir birləşim, belə deyək, mövqeyin istəyirsiniz. Amma sizə də məlumdur ki, siz ən azından bayaq elə qeyd etdiniz ki, bütün seçkilərdə yəni iştirak olmuşsunuz və eyni zamanda müxalif bir partiyanın təmsilçisiniz. Ölkədə də nəyin getdiyini siz də bilirsiniz. Siz ümumiyyətlə özünüz, yəni bu, belə deyək, bu barışığa, ən azı Qarabağla bağlı, barışığa inanmışsınızmı?
Yəni, ümumiyyətlə, bu barədə fikirlərinizi, yəni, bizimlə böyük qarşıqlar. Bəli, bəli, mən fikirlərimi ifadə edəndə dedim ki, mən burada yəni, bir tərəf ümumiyyətlə özümün çalışan, özüm müxalifətçiyə. Çünki mənim bu təşkilatı Qarabağ komitəsi. Sırf Qarabağ məsələsi üzərində müzakirə aparıb bu cəmiyyəti qaldırmaq istəyir bu məsələ ətrafında və iqtidarını müxalifətli birliyə gəlmək istəyir. Salman bəy burada fikir söylədi. Yəni, mən öz fikir, həlim o finanslara gedəcəm. Salman bəyin fikri, mən dediyim fikrindən uğunlaşdı. Salman bəy, xarici təşkilatları, o BMT-dəki məsələləri 2008-ci ildə, halbuki o 10 dövlət bizim o ərazi bütövlüyü haqqında Qarabağla bağlı bir bəyanət qabil eləmişdi də, BMT mart ayı səhirlərdir. Həmin 10 dövlət ki, bizə, əleyhimizə 100-dən çox dövlət bizə səs vermişdi, 50 dövlətə yaxın səhv ilə biləmizə bir tərəf qalmışdı. 10 dövlətin içərisində bizim əleyhimizə olan... Şimdi bizə Repika bəy, həmin o bizi qəbul edən bizim ərazi bütövlüyünü tanıyan dövlətlərin ən azı getmişi dünyada ümumiyyətlə tanınmayan çıxdan dövlətlər. Siz həmin ki, mən də açıqladım da, o məsələtə olmuşdur. Hətta 10 dövlətin üçü, Büyün ATƏT-in nümayəndələri və onlar həmin məsələni belə qabartdılar ki, biz danışıq prosesindəyik və danışıq prosesində biz əgər orada sizin lehinizə yəni səs versəydik, yəni biz baxdıq ki, bir balans oynayaq, yəni bu danışıq prosesində müəyyən maliyyələr və yaxud problemlər əmələ gətirirlər. Bu, mənim dediyim, mən bütün bunları nüansları bilirəm, qardaşım. Mənim dediyim də odur ki, biz bizim problemimizi öz respublikamızın içinə gətirdik. Bu, mahiyyət bundan ibarətdir. Biz bugün iqtidarı biz tanıdıq. Kim? Müxalif cəmiyyət, elədir. İqtidarın, tutaq ki, hər hansı bir ölkənin prezidenti Azərbaycana gəlir. Bu, ATƏT bunu tanımıyor bu seçim, elədir. Bizim müxalif cəmiyyət fikrindən desə, bu ölkəyə işim gəlməməlidir. Gələn var, prosedur qaydaları, Nədir, protokol qaydaları əməl olunur, ölkəmizin nümayəndələri gedirlər, müəyyən məclislərdə iştirak edirlər, düzdür, var de facto. Bunu biz deyirik, cəmiyyət deyir, müxalifət deyir, mən sizin fikrinizi də qiymətləndirirəm. Ancaq mən bugün dediyim fikir, biz elə bizi deyirik, biz cəmiyyə olaraq dirənmişik. Söhbət burada iqtidarın hansı yetkilindən getmir. Ələsənov çıxdı filan şey dedi, nə bilim, Siyavuş Novruzu yaxdı, dönən başqa fikir söylədi. Söhbət bundan getmir. İstəmişəm, qıstatı deyil, bütün əmin o bir xanım var ya, Gültəkin Milli Şurada. Nədir? Gültəkin. Gültəkin o gün bir müraciət elədi, qadınla mənə hörmətim var. Dedi, ələhmədim, bizim uşaqlar gələcəkdə bu ölkədə yaşamalıdır. Mesaja bu. Milli Şuranı biz nətər tanıyırıq? Bir gün öndə gedən bir müxalif partiyanın. Onun yetişmesi deyir ki, ələhmədim, ələhsən o. Sənə, Asiyalışın oğuzu. Niyə biz birbirimizdən bu səviyyədə biz düşmənçiliyi daşıyırıq? Yəni, bu söhbətləri mən bilirəm, qabul edirəm və cəmiyyəti, tutaq ki, müxalifəti bizim bu proseslərin sonunda bir xalq kütləsi durur. Düzdür, xalq kütləsi, xalq hərəkəti durur. Qarabağ məsələsində sonunda bu hərəkət verici qurba kimi biz xalqa arxalanırıq. Bu cəmiyyəndə, konstitusiyanın birinci maddəsində nə yazır? Hakimlər kimə məhzun? Ancaq o uğranıq da bir müəyyən şeydir. Bu iqtidarın böyük burada təsiri var. Xalqın hakimiyyəti, o uğranıqdır. İndi nədən qayıdır? Mən deyirəm, əl uzadırıq deyim. Yuxardan aşağı, kim istəyir mənim aşağıdan bilsin? Kim istəyir mənim yuxardan bilsin? İqtidar müxalifət dialoğundan söhbət gedir. Yəni burada, məsələ onun mahiyyəti ondan ibarətdir ki, biz bugün hansı da bir fikir ortaya tutulanırsa, o demək deyil ki, onun fikri ehkamdır. Mən atdığım fikir ehkam deyil, bu Quran ayəsi deyil. Mən cəmiyyətə mesaj göndərirəm ki, bizim çıxış yolumuzu ay müxalif nümayəndələr, ay iqtidar, başqa cür varsa da siz qoyun biz o fikrin dağında gedək. Sizin fikrindən razılaşdım, bəy. Azərbaycanda son vaxtda indi fikrindən ayrıldım, mən konsepsiyonu bildirmək istəyirdim. Mən da cavab verim, sonra keçim də. Siz çox gözəl vurgulursunuz ki, xalqın dəstəyi olmalıdır, bu iqtidarı gətirmək lazımdır bura, xalqın dəstəyini. Xalqın dəstəyi bir seçkilərdədirmi? Xeyr. Siz bilirsiniz ki, bugün seçkilər hansı yollarına siz də axırın səhvə parlamada bu məsələni Avropa komissiyasına müraciət eləmişdir və özünü akrobat eləmişdir, düzdür, 10-cu seçkilərin əlaqədə. Keçikdir də o yol. Nə qazandınız? Oradan tutaq ki, hansısa bir maliyyə dəstəyi ümcür var və sizin bugün hüquqlarınız tam bərbə olundu mu? Bu hakimiyyətlə olunmur axı, qardaşım. Yəni, mən də deməyəm odur ki, bütün bu proseslərin, bu həmin məsələ iqtidarda bir müxalifətdə, nə tər məsələ
problemidirsə, bu müxalifət də problem içindədir. Son vaxtlar sosial şəbəkələrdə gedir ki, ölkə başçısı harbadır. Bütün ölkə qarışıb bir-birinə. Elədir. Camiyə açıb danışırdı. İndi belə götürək, bir insanın xəstələnmə hüququ var. Var. Bir insanın tutaq ki, da ki, bir hadisə olur. Var. Ölkə prezidenti bir vətəndaş edir. Elədir. İndi sağ ol, ölkə prezidenti çıxdı ortaya. Bütün bu deyilən söz söhbətlər nə oldu? Deməli, müəyyən camiyə insanların başını qatmaq üçün bu ixtiların yoludur da, gedir də. Bu, bunun siyasətidir. İndi mən də deyirəm ki, bundan qutaraq da. O siyasət gündəmə gəlir insanların başını qatır, bu bizə lazım deyil. Çünki bu məmləkətin yiyəsi bizik. 92 il mart ayında biz BMT-yə girəndə 86 min kvadratla girmişik. Ancaq indi hansı bizim, biz defaq söhbət edirik, özünüz dedir. Haradadır bizim torpaqlarımız? 7 rayon yoxdur. Dünən Yusuf Ərgül sizin bir üzrəm yeriniz idi, da Kərbəcəri bağlıca. Qardaş, açırsa o düşür, insan içindən olandır. Bu tutaq ki, itkinlərdə iştirak edən insanların həsiyyəti Qərbə Azərbaycanlıdır. Onlar istəmirlər ki, hamı torpaqlarda nəsə də bir oyanış olsun. Ya o qədər insanlar daşlandı, ben buna inanmıram. Əli Əhmədov durub deyə bilərik. Ancaq o ailəsinə gedəndə nə gündə bu? O bir sonu kimi, bu bir sonu, ancaq bütün sistem izin. Həmin izim o insanları bu fəaliyyətlə davam etdi, belə məcbur edir. Keçim əsas məsələyə. Əsas məsələdir. Mən belə məsələ, belə fikirə gəldim ki, yəni iqtidar müxalifət mövqeyi olaraq öz etmək sual verdim ki, biz bu yolu necə edə bilər? Bugün iqtidar müxalifət bir əyini şikayətdir ki, bu söz söhbətlər hamımızın aramızda olmuşdur. Siz seçkilərə gedirik. Bir fikir dedi ki, özünüz axir, yadınızda axir yaranda belə bir fikir oldu. Axirin müəyyən aprel ayında da bir bölünmə getdi 3-4 nəfər. Yadınıza gəlir, özünüz iştirakçı. Orada fikir nədən ibarət idi ki, həmin camiyə getdi, seçkiyə gedirdi. Bu camiyə qaldı ki, İskəndər Əhmədovun belə tərəfdarı olduğu camiyə, əsas camiyə ki, onlar şərt qoydu ki, biz belə hakimiyyətlə seçkiyə getmir və yaxud belə MSB tərkibindən seçkiyə getmir. Düzdür, qardaşım? Və burada bölünməlidir. Bəli, getmirik. Niyə getmirik? Çünki siz bu hakimiyyətlə sən o seçkiyə edə bilməzsən. Mümkündür. Çünki bunun qoyduğu qayrılar budur. İndi müxalifət nə istəyir onda? Müxalifət dediyin, onda mən xalqı çölə çıxardırım. Elə deyil. 19 yanvardan sonra 20-30 min çıxan civarda xalq çıxdı, sözünü dedi, müəyyən dırnaqası silahlar gedirdi. Nə üçün gedirdi? Çünki o xalqın çölə çıxdı. Elədir. Sonra istər Qarabağ Komitəsi, istər Milli Şura, istər sizdə müraciət elədi sizə, mitinqə icazə verdilər. Hansı beynəlxalq təşkilat gəldi sinəsin qabağı qoydu ki, dedi ki, qardaş, ay ayıqda sənin imzaladığı beynəlxalq müqavilələr var. Beynəlxalq müqavilələr bizim konstitusiya maddəsində göstərir ki, Azərbaycanda elə bir qanunlar ola bilər ki, əgər beynəlxalq müqavilələrə uyğun deyilsə də, beynəlxalq müqavilələrin şərtləri burada işlənir. Yəni, o deməkdir ki, o bizdən üstə durur. Və kimsə də bizim insan haqlarından əlaqədar bizi qınadığı düz deyil, may ayının 14-də Avropada bizim üzümüzə vurdular. O sadəcə şəhərlərə qərsiz vurulardı. Gələdir, o şərtləri insan haqları 49-47-ci maddə, 49-cu maddə, sonra 71-ci maddə, bütün bunlar hamısı pozulur Azərbaycanda. Ona görə də bu ixtidarı sıxırlar. İndi bu ixtidar da özünü müdafiə edəməlidir. İndi mən də şərt qoyuram, bir şərt yox, mən də bir mesaj edirəm. Deyirəm ki, qardaş, əvz olaraq da, nəyin namına? Bu məmləkətin namına, Qarabağın namına. Mən dediyim proqnoz, 5-6 ildə bu ölkəni hər vəziyyətdən çıxardım. Birinci iki ildə barışıq vaxtıdır, prosesin həll olunma vaxtıdır. Sonrakı 5 ildə artıq Azərbaycan parlamentli respublikasıdır. Yox, barışıq nədir? Barışıq nədir? Barışıq gençin olaraq. Yəni, mən tarixin yeri o tarixi istinad olmazsa, heç bir prosesi qabaqdan nəsə diləmək olmaz. Məsələn üçün, biz o xarici ölkələrin tarixində getmirəm. Milli Şuranın Azərbaycanda yaranma tarixi bizə məlumdur. 26 nəfərdən Allah rəhmət eləsin, Məhməd Əmincil yaratmışdır. O şuranın tərkibində kimləri yox idi. Bütün camiyənin sağlığı, sorunu, dəhşət. Bəli, hətta elə insandan tutaq ki, orada mən səhv eləmirəm deyə bir nəfər salıblar orada. Həmin tutaq ki, respublikada ən az bir camiyənin nümayəndəsidir. Onu da o Allah onlara rəhmət eləsin. Onlar ona görə sağlı ki, yəni bu ilk tutaq ki, o şura demokratikdir da, bütün cəmiyyətin cüzüsüdür. Hətta parlamentin özündə bəli. İndi bizim tariximiz var. Ən azı elə türklər təmsil olur. Bəli, bizim tarixdir da. Mən qıraqdan misal gətirmirəm ki, mən İngiltərə tarixi xarçanı gedib bura gətirib soxmuram ki.
Və yaxud mən Fransada maarifçiliyin, məsələn, inkişaf dövrünü gətirib Azərbaycana şamil eləmirəm ki, mən bizim tarixdən götürürəm. Mən dedim ki, belə bir ali şura, bir ali şura yaransı, yəni iqtidarın müxalifəti bu ali şuranın böyük sahiblər verir mənə. Və konstitusiyanın maddələrini mən gəzmişəm. Ola bilər, mən hüquqşünas deyiləm. Məyyən şeylərdə burada boşluq var. Ancaq bəyət dedim, mən mesaj atıram, otursunlar düşünsünlər. Bu fikir əgər həyata keçirsə, onun spesialistləri var, mütəxəssisləri gəlsin, fikirləsin ki, biz bir konstitusiyanın maddələrini qoyuruqsa, deməli, bundan nələrsə törənir. Ancaq burada elə bir konstitusiyanın maddələrində bir-iki dənə vəziyyətdə o da prezidentin səlahiyyəti səviyyəsindədir. Problem deyil. Mən Ali Şuranı 35 nəfərlə əlaqədə böldüm. Onun 11 nəfərini verdim iqtidara. Kimlərdir iqtidar? Prezident, birinci vitse-prezident, prezident aparatının rəhbəri. İndi baxın, görün, bu iqtidar kimləri yoxdur orada? Mən iqtidara kimi təmsilçiyəm də, özüm-özüm fikirləşirəm. 3. Hökumətin başçısı 4. Speaker 5. 4 dənə güc nazirlikləri. Yəni, bu hakimiyyət qovur sözündən. Güc nazirlikləri yanındadır. Problem yoxdur bu işe gitmədə. 4. Xarici işlər naziri. Bu işin xarici, çünki bu qabaqda proseslər gedir. 10-11 nəfər civarındadır, mən onu dəqiq deyə bilməyəm. Olsun da, 11 nəfər və şura ilə bağlı təşkilatı. Bəli, bəli, şuranın tərkibidir bu. 11 nəfər ilə bu camiyəni götürdü, 11 nəfər müxalifəti götürdü. Mən kim deyiləm ki, tutaq ki, mən tutaq ki, müxalifə, ola bilər kimlərsə də bu təhlil ki. Təhlil, layihə şəkildir. Bəli, bu, tutaq ki, hakimiyyət burada, öz, tutaq ki, gücünlə, qüvvəsi ilə buradadır. Elədir, heç bir bağın pozunusu yoxdur ki. Bizi də mesaj xalqı birliyə gətirməkdir. Qarabağa biz. Bizim birinci etapda danışıq prosesi gedəcək. Bu ola bilər bir ay çəksin, iki ay çəksin, bu ən çətin prosesdir. Və bunun adına mən monitoring qoyuram. Və bunu mən keçən səfər bir multi fikri gətirdim ki, bir quraqlıq olanda bütün heyvanlar gəlir Kaplingin əsərində. Orada hamısı su içir, quraqlıq gedir, su azalır. Və şirlə düyür böyürdə şir deyir ki, kaş bu qanunlar işləməyəndir. Mən düyürü basmayayım. Bu qanunlarda biz ictimai farmasiyanın insan fəlsəfi nəzərlə yoxlananda bütün canlıların ayrı şuurlu insanlar bizik. Və biz bugün bu cənnətdən çıxma yollarını axtarmalıyıq. Necə çıxalım? Şuur da fikirləşirik. Biz cəmiyyətdir. Dəri masa nədən ötəridir? Fikirlər toplusudur. Buradan bir nəticə olacaq, bu ölkə üçün yaxşı olacaqsa tutulsun geçsin. Bunun fərqi yoxdur. Deyir, rəhmət deyir, fərqi yoxdur. Yaxşı, 11 nəfər bu hakimiyyətin yetkilisi oradadır. Hakimiyyət üçün problemi yoxdur ki. Əlindədir də. Müxalifət cərimi, mən müxalifət cərimiyyəsindən üzdə olanları götürmüşəm. Ola bilər kimlərsə də incir, mən bəyət deyirəm də, mən konkret kimin adını isə qoymuram ama. Milli Şuranın üç nümayəndəsi orada olmalı mutlaq. Çünki prezident aparatı orada oturursa da, Milli Şuranın üç üzvü olmalı. Bugün birinci vice-prezident orada oturursa da, Milli Şuranın Cəmil Həsənli, Gültəkin xanım, Hacı Bəyli, bir də Tofiq Yabudlu. Üç nəfər bunlar, Cəhər. Əli Kərimli. Yox, Cəhərdən bu. Yox, bunun Milli Şuranı. Yox, bir deyilə, görsün mən. Mən deyilə, Milli Şuranı sədir kimdir? Söhbət konkret gedir. Milli Şuranı sədir, Cəhər Həsənli də sədir övrəndir. Dördüncü nəfər, çünki 10 nəfərdir zilmalıyıq. Cəmiyyətdə qabul olunan insanlar olmalı. Dördüncü Əli Kərimli. Musabat, Arif Acılı. Arif Acılı, Musabat, İsa Qəmbəli. Arif Acılı. Beş Riyalçı. İlqar qanda da onun büyük siyasi fikirləri vardır. Cəmin, biz onu qəbul eləmirik ki, bu belə deyil, o seçki istəyir, bu xoğun ki. Budur da, bugün cəmiyyətin müəyyən səsi qəbul edir. Avropa da qəbul edir. Altı, tutaq ki, mən bəyət deyirəm, bu mənim... Hangi məsələdir, bunları da yığırıq. Bəli, bunları yığırıq. Onların içində, tutaq ki... 35 nəfərin axı 11-11 böldü, böldü, qalan. Bəli, bəli, yaxşı sualını yaxşı. Onları deyirdi, bu adlarını sayın ki, yəni dün cəmiyyətin gördüyündən söhbət gedir. Onların tərkibində bir Mahmud Fətəlovu. Tənaz Süheyl, bir kifayət qədər hörmətlidir. Sonra bizim göz ixtisasçımız. Qubay Qubadır. Yəni, orada kim büyün, ahilin, məsələn, Allah şəfasını versin, İskəndər Həmidov. Yəni, bu qurbənin 10-11 nəfərin içindədir. Və indi sual olunur, və ortadakı kimdir? Orta cəmiyyə kimdir? Bu iqtidar, siz mənlə razılaşarsınız ki, həmin insanlar bir iqtidar düşərgəsinin, müxalifət düşərgəsinin öncülləridir. Bəlkə siz razılaşmısınız bununla? Mən dedim bizə. Yəni, bu cəmiyyətin deyilən söz deyilən, müxalifət cəmiyyətin insanlar bunlardır. O cəmiyyədən də aydın da prezident bir idarə etməsidir, bu onun komandasıdır. Ortadakı, ortadakı, o 15 nəfər var, 15 nəfər, onlar Azərbaycanın son 30 ilində
Azərbaycan Respublikasının tutaq ki, müəyyən proseslərə çıxmağı bir öncül olan və yaxud haradasa bir ziyalılarımızdır. Kimlərdir bunlar? Ex-prezident Ayaz Mütəllibov. Ayaz Mütəllibov Azərbaycan imza atıqlar. Bunu deyə bilərik imza atmayın. Deyə bilərik mi? Gün Azərbaycanda ex-prezidentliyi haqqında qanunun birinci gətirdi ona Şamlıoğlu. Düzdür? Təbii. Sonra, bir gün qaça olan, tutakalansa bir yerdə səfirli olan Həsən Həsənov. Görürsünüz, bir gün yoxdur bu cəmiyyətdə. Ayaz Həsən Həsənov kifayət qədər güclü bir figurdur. Mənim düşündüyümə görə, tutaq ki, 90-cı illərdə iqtidarla müxalifət arasında bir diyaloğa gətirən bir şəxslərdən biri olub Həsən Həsənov. Həsən Həsənov kifayət qədər də millət insanı. İlyas İsmayılov, bir gün müxalifətdə onun hətta aqsaqqal adlandırılır. İqtidarda da ona qarşı bir problem söhbətləri yoxdur. Sonra, Sabir Rüstəm Xanlı. Sabir Rüstəm Xanlı. Sabri Rüstəm xanımın da orada aydından peçatı. Buna ehtiyac var ki, mədəm. Etibar Məmmədov 90-cı illərdə kifayət qədər o proseslərə öncül olan bir insandır. İsa Qəmbər. Görsək, mən müsabatda Arif adı, bir var funksiyonel, biri var ideolog. Dər ki, gəlirəm. Hafiz Paşadır. Bir gün kifayət qədər, kifayət qədər, respublikadır, müəyyən xəttləri olan insanlar toplusudur. Və Hafiz Paşayı özü bizim BMT-də birinci bir nümayəndəmiz oldu 92-ci ildə. Düz 2004-də belə səhv Bəli, yəni bu insanın kifayət qədər, ümumiyyətlə üçün var və Amerikada səhvindir. Bəli, haradasa o akademiyanda böyüdür də, səhv eləmsə böyük faydadır. Və demək olarmı ki, Hafiz Paşayev tutar ki, bilmə, haradasa kölgədədir. Yox da bu, biraz genişdir bu məsələlərə. Sonra orada, bizim hörmətli bir xanımımız var, Lalə Şöhrət Hacıyev. Bir siyasətdə yoxdur ki, anda o hangi məşə barışla çalıb da bu cəhli barışladı. Düzdür. Və bizim bu, mən sadalıya bilər, onlar rəkimlərsə yaddan çıxdı. Sizin Ümit Partiyasının başqanı. Son prezident seçkilərində gözlər arxası Ümit Partiyasının kifayət qədər Azərbaycan cəmiyyətində hörməti var. Və əsas ölkədə qıraqdan təsir nəticəsində ölkəni separat etmək yerinə bizim üç ölkəmiz var. Onlar da bu cəmiyyət içində olacaqlar. Bir, Talışda, yəni bizim qardaş Talışda Bəlkərin camadır. Sonra bizim şimalda Ləzgilər, bir də bizim o etnik qrup olan Kürtlər. Bu üç camiyənin nümayəndəsi də orada mütləq olmalı. Nəyə görə mən indi bunu açıqlayacaq bu nəyə görə? Çünki yadınıza gəlirsə, 93-də bizə onların Ələkimə Mətən meydana gəldi. Yadınıza gəlirdi o bir yıl. Məqsəd nə idi? Bir Moskvada, Adinsovada oturan o bir zavol var, kimdirsə bir jurnalist. Sobol. Bəli, oradan basır söhbətlə, biz Talış ara, Türk ara falan şey, belə söhbətlər var qardaşım. Ancaq biz aqsaqqalları gətirməliyik. Kimdir bunların aqsaqqalı? Allah şükür Paşa Qazir kimdir milliyyətə? Talış. Allah şükür Paşa Qazir qalqdan müsəlmanların başçıdır. O Talışların aqsaqqalı da yer gəlindir. Düzdür, gəlsin, şurada otursun. Kürt də belə də danışırıb, belə də danışırıb. Var da bizim bu söhbətdə hər şey bunları, hər şey maliyyə hamı. Ancaq bu vəziyyətdən çıxış da lazımdır. Sabah burada problemlər aranda. İnsanlar bir-birinə qaçışırlar. Bizə deyirlər, Suriya məsələ, Suriya o belə dındırdı da öyle, o hər şey həyatda ola bilər. Suriya kimi 10% ələfləri olan bir, tutaq ki, olsa elə bir ölkənin nə məsələdir? Göz qabağı, biz bundan qaçaqdır, ben istəyirəm bundan qaçaq. Bir o axranası var prezidentin, nədir o Ağbaş? Bərəri. Kürtlərin başında durur da bu qardaş, aqsaqqalıdır da. Onun bir sözü tutaq ki, o Kürt əhalisi üçün ki, ola bilər, gəlsin şurada otursun. Və bizim o şimal qonşumuzda olan bizim belə deyə ən ağırlı yerimiz, çünki Rusiyanın sərhədimiz var, orada bizdə problemlər həm meşə, o satvallar, həm bu yadınıza gəlir, o meşə qardaşlar zar çıxır. Onların da nümayəndə aqsaqqalları var, o şurada təmsil olunmaq. Tutardıq bu məsələni. Bunu gəlmək üçün bir dövr lazımdır, monitor. İndi gedə şərtlər, bu şərtlər də, hansı şərtlər daxilində biz bu, oturub, 11 nəfər gəlib, 11 nəfər söhbət edir, hansı şərtlərlə? Birinci şərt. İlham Əliyev prezident seçkiləri nə vaxt tutarır? 2005-ci ildə. Parlament seçkisi hava tutarır, gəlmir. Qanunla da. Bu dövr ərzində birinci kiri, etap birinci kiri. Bu dövr ərzində müxalifə, bütün seçkilər nəzərə söz səhbətləri baykot dondurur. Yoxdur bizim, seçki iddiyamız sizə yoxdur. 2023-də prezident seçkiləri var. Yox, 18-dən 25-ə qədər, 7 il idi. Hədəfəsində 25-dən. Biz sizə qarşı demirik, seçkiyə gedək, deyirdik daha həmişə. Müxalifət deyirdik ki, gəlin seçkiyədə, bunlar bir vaxt
Ancaq belə bir yadında Ələliyevlə kimisə söhbəti oldu avqustda. Elman Nəsirdinin yadına gəlir deyə oldu. Orada Ələliyev qayıb dedi ki, Sencan Özada söhbət edir, mən müxalifdən iqtidar düşərgəyini nümayəndəyəm. Mən bunu eşitməmişəm. Ələliyev də qayıb dedi ki, siz eşitirsiniz, mən deyəm, olmasa siyasətdən gedirəm. İndi demirəm, fərqlərək etmək istəmirəm. Yəni, bütün hakimiyyətə gəlmək məsələsi seçkilərdən mi getməlidir, konstitusiyyədir? Elədir. İqtidar, müxalifə iqtidara seçki məsələsində bütün məsələlərdə dondurur. Ki, bəzidir. Müxalifət nə? Buna addım atmalısan da sən buna qarşı. Sən bunu seçkiyə görə qorxursun da, çəkinirsən. Sən nə verməlisən? Sən nə verə? Birinci, prezident əfv verməlidir. Bütün siyasi dustaqlar azadlıq qalmalı. Prezidentin 109-cu maddə 20-ci bəndi səhv eləməlisən. Əfv fərmanın, bəli, salayətini çatır. Çünki burada barışıq, iqtidar müxalifətində olmalıdır ki, biz xalqı birliyə gətirə bilək. Bir əzən, bir, o gün bir fikir qoyub gedirəm, Sevinç Osman qızında Əli Kərimova bir tutaşı bir şey keçirdi və Əli Kərimova bir sual verdilər ki, Sevinç Osman qızı dedi ki, yox, bu qəmət sahibdə. Dedi, hansısa təşkilat monitor keçirir, bu səs keçirirləri, rəis olusu. O rəis olusu 7300 nəfərdən sizə 46 faiz səs verir. Əli Kərimova. Baxdınız mı ona? Sonra 35% orada xalq nümayəndəsini bilmir. Yəni, bir tərəfdir. Bu bilirsiniz nə deməkdir? Bu ölkədə əhali nə iqtidara inanır, nə müxalifətə. Yəni, bunlar o qədər başı fırlanır ki, bunlar kandidat hansının danılır getməyə bilmirlər. Ona görə də həmin xalq kütlələrini qaldırıb, ümumi məsələ, Qarabağ məsələsində biz bir araya gəlib bu məsələni qavar çəkək. İndi nə var? Sonraki söhbətdir. Milli Məclisin amnistiya haqqında, Milli Məclisin 20-ci maddədir, 95-nin 20-ci. 20-ci maddədə amnistiya nəzərdə tutub, Milli Məclisin səlahiyyətləri sahibində. Milli Məclisin qızıl amnistiya verilməlidir. Biz bilirik də, Allah belə deyək də, elə insanlar var ki, şəhərdən, xətadan, 3 il, 5 il, yəni bunlar bu cənnəti barışa aparmaq üçün qızıl amnistiya verilirsə, bir insanları çölə buraxmaq lazımdır. O təcrübədə işe sürdürür. Bəli, bəli. Mehriban xanımın təşəbbüsünü, Milli Məclisin bu məsələni müzakirə edəliyi və neçə min adam çıxdılar. Yəni, bu da iqtidarın nümayəndəsi adına qoydular. Təşəbbüsü də ölkənin bugünkü vitse-prezidentin adından verdilər. Bu adını qoydular ki, vitse-prezidentin adınadır. O təşəbbüsü ta ki, bugün Milli Məclisdə təmsil olunan və yaxud ki, olmayan hər hansı bir müxalifət şüayəsindən olsun təşkil versinlər. Müxalifətin də təklifindən az önündəki bütün... Aydındır, bəli. Yəni, bu şərtlər, bu aydın deyil, oradan kimsə də qoyabilir. O sözü də geçməyəcək. Ancaq burada şərtlər var ki, yəni bu Milli Məclisin bu təşəbbüslə bu xalqa getməkdir, burada iqtidarı mülayimləşdirməkdən getmir söhbət. Mənim sözümə baxmaqdan getmir. Burada xalqa bir mesajdır ki, biz barışa gəlirik. Sonra, indi mən orada bir-iki dənə əfdir, bir şeydir, bir orada nəyə məsələdir. Nəsə bu ki, əsas şərtlərdir. Müharicilərin qayıtmasını. Bəli, bəli. Əsas büyük, sizlər bir biraz söhbət Xaricdə yaşayan müalicələrimiz var. Dün biz bir ağrısı o söhüş, nəhum ritorikası, filan şeylər əmələ gəlir. Nəyin insanla əmələ gəlir? O, bu iqtidarın atdığı bu meraqda ona qarşı gedir. Bu da lazım deyil. Axırda, nədir o, yetkili, Çavuş Novruzov dedi ki, öz sosial şəbəkəsində, bəs dedin, da belə şeyə gedir, bu anıq. Bu kimdədir? Bu iqtidar kimdəsi dedi. Başa düşür ki, bu 2000-ci ilin əvvəlində o kuklalar zad verişləri var idi. Atlılar bu meraqda ki, indi özlərinə də. O, belə söhbətlərdən gedir zırhda. Yəni, dün hakimiyyət həmin müxalif icma var ya, tutaq ki, mühacir, siyasi fikirlərini görür. Gedirsə, qapını aşmalıdır, qardaş. Deməli, gəlin, bu sizin ölkənindir. O, gəlsin fəaliyyətlərini burada edəsin. Bu, birinci şərtimizdir, qardaş. Birinci şərt, ağır şərtdir. Bu şərtin əmələ gəlməsinə müəyyən dövr lazım. Bir ay, iki ay, üç ay. Mən fikirləşirəm ki, əgər bu şərt yerinə yetirilmirsə, onda bugün müxalif nümayəndələr və iqtidar nümayəndələr bundan yaxşı bir şərt desinlər ki, bu camiyanı birliyə gətirək və şərti əsaslandırsınlar və biz daha neçə öz yolumuza davam edirik. Orhan, elə sizin o birinci etabı, bəli. Deyin, qoyun mən Salman Bəyəm fikirlə. Salman Bəy, Elda Bəyəm fikirlərlə təbii ki, tanış olduq, amma yəni o, belə deyək, mənə çatmayan orada daha bir nüans oldu. Çünki mənim üçün qəribə olan bir şey ki, bütün bu deyilənlər nəzəri cəhətdən gözəl. Hər birimizin arzusu. Şəxsən, mümumiyyətlə təsəllir ki, inqilabın elə bunların özləri etməsinin tərəfləri. Ki, bu gün tutaq ki, islahatlar geçsin, seçki məzələsi dəyişdirilsin,
Tutaq ki, biz təklif edirik proporsional seçki sistemi bərq olsun. Yəni, bütün bu deyilənlər nəzərə cəhətdir, gözəl. Amma siz siyasətin içindəsiniz. Bunlar praktiki cəhətdən, bu iqtidar, bu hakimiyyət. Tutaq ki, təmsilçilərin sizə sayıram, Alqışlar, Ələhmədovlar, Siyaduşun Oğruzovlar. Yəni, bunları etmək gücündədir. Mən elə bayaq o təsadüf misal çəkmədim Alqışın yəni, məsələsin ki, biz o zaman diyaloğa gedəcəyik ki, bütün seçkilər tanısın, bütün belə deyək, müstlər qarşısında aşağı etsin və bundan sonra biz sizlə diyaloğa gedirik. Yəni, bir siyasəti mövqeyi olaraq, yəni sizin mövqeyinizlə. Çox sağ olun, Məsləhət bəy, Eldar bəy. Mən şübədə o çıxışlar boyu gələn bəzi məsələlərə, yəni qeydiyyət aparmıram, sadəcə yadımda qalan məsələlərə, bəzi məsələlərə özümün siyasi baxımda münasibətlərimi bildirim. İlk növbədə Eldar bəyin işlətdiyi kimi, təbii ki, bütün vətəndaşların, insanların xəstələnməsi olar, deyək çətin gündə çəkə bilər və ya da ki, məzuniyyət hüququ var, istirahat eləmək hüququ var. Təbii ki, bundan ölkə başını tutmuş Azərbaycanın bütün vətəndaşları kanunsuz uyğun olaraq bu hüquqlarına istifadə edə bilərlər. Amma ölkə prezidenti dırnaq arası xalq tərəfindən seçildiyi üçün, çünki xalq tərəfindən seçildiyi istədiyi kimi gəlir. İstədiyi vaxtı bu ölkənin prezidenti gedir bir ay hava adalarında dincəlir və ya da ki, gedir 20 gün İsveçrədə konki sürür. Ona görə də deyirəm ki, prezidentin hətta özünün şəxsi sağlamlığı belə, sağlamlıq durumu belə özünün şəxsi işi olmamalıdır. Prezidentin bütün bircə ailə həyatından başlayan bütün məsələlərdə prezident xalq qarşısında cavab verməlidir. Təbii, prezidentin hətta bir gün belə, o deyək ki, yüngülvari xəstələnməsi olarsa belə ondan xalq məlumatlar olmalıdır. Çünki ölkənin bir nömrəli şəxsinin sağlıq durumu, atdığı addımlar, deyək ki, özünün istirahat hüquqları ki, var, onların da xalq üçün açıq olmalıdır. Amma Azərbaycan demokratik ölkə olmadığı üçün, Azərbaycanda prezidentin özü belə xalqın tərəfindən seçilmədiyi üçün bu kimi addımlar ikinci plan atılır. Birinci məsələ. İkinci məsələdə mən yenə də hürməti Eldar bəyin fikirlərinə özüm münasibətimi bildirmək istəyirəm. O cümlədən öz təkliflərimi də verəcəm. Eldar bəyin təkliflərini baxırıq, çox humanist və gözəl təkliflərdir. Burada mən bəri başlayan dedim ki, bu heykam döyün, bu işlənməli bir prosesdir. Mən qəbul edirəm bəri. Yəni, siz gələm, siz məqsədən bunu cəmiyyətə, yəni müzakirəsində verməkdir, istəyirəm. Bəli, fikirlərimizin önündə də Mətləb bəy dedi ki, mən burada yəni ki, moderatorluq, yox, həm də bir aponent deyiləcəm. Onu görə deyirəm, təbii ki, fikirlərimiz açıq deməliyik. Sizin, Eldar bəy, verdiyiniz təkliflər çox gözəl, humanist, Azərbaycan dövləti üçün gərəkli olan bir gün atılacaq hər hansı bir adımlardır. Mən sizə bir məsələ xatırladım. 1911-ci ildə Azərbaycanda bir ictimai palata yaradılmışdı, azıza gəlir mi? Onun da ictimai palata bir yol layihəsi belə hazırladı. Yediyəmişən hanım... Bu da yol layihəsi deyil, onlar olur. Əslində, bu sizin bu layihə heç ondan da geri qalmır. Onu amma hazırlayanların səsində Fəna Hüseyin də var idi, ictimai palatlarının. O zaman elə Kərbi də, Səqəmbər də bunun səsində idi. Gözəl bir yol layihəsi hazırlanmışdı. Və bu təklif mətbuatda çap olundu, iqtidara götürüldü ki, bu bizim hakimiyyətin dolayısı ilə, belə deyək də, dəyişilməsi, hakimiyyətin müxalifətlə, xalqla bir yerdə təmasub olması üçün müəyyən addımlardır, bu addımları birbaşa yox, dolayısıyla yavaş-yavaş, yəni bu, deyək ki, təkamil məsələsi ilə bu məsələ problemlərdir. Təkamildən, bəli, çox düzgündür. Siz də dediniz ki, bunun üçün vaxt lazımdır. Hətta birinə də biraz daha, belə deyək, çox qısa bir zaman qoydur ki, bir iki ay, üç ay, beş ay. Bilirsiniz, bəy, bu iqtidarının 26 ildir biz bir çətir altında, yəni Azərbaycan adlı məmləkətdə yaşayırıq. Dəfələrlə, belə deyək, populizm çıxmasını elə mətləbədə fikrində işlədi. Bugün bizim Azərbaycanın həbsxanalığına çıxan siyasi məhbuslarını çıxarkən görürsünüz, nə deyir ki, hətta belə siyasi etçilərin dedikdə bir lozuma sevindir ki, biz elə bir ki, qapalı həbsxanadan açıq həbsxanaya çıxmışıq. Yəni, deyək ki, çıxandı yola davam. 56-60 deyək ki, 1000 kilometrlik bir həbsxanadayıq. Sadəcə burada elə bir açıq səma altındayıq. Amma orada belə deyək, kapalı təhsilxanada yaşayırıq. 5 il orada keçirir, amma uzun ömrümüzdə burada yaşamaq.
Bilsin nədir? Düzgün fikirlərdir. Mən bir idman prinsiplərinə uyğun olaraq bir misal çəkeyim və çox başlayıram bunu da biraz anlaşılı qarşılaşı. Yəni bunu siyasətdə yox, siyasətdə də bütün prinsiplər nəzər alır. Tatam üzərinə və yaxud ki, ringin içərisində çıxarkən, ringdə çıxarkən iki dənə boksçunun qarşı-qarşı qoyurlar ki, kim daha güclü birbirini uçsunlar. Boksçu boksçuyla döyüşür. Tatam ilə güləkçi ilə güləkçi ilə güləkçi ilə Amma heç bir zaman ringdə güləkçi ilə boksçunun qarşı-qarşı qoymurlar döyüşür. Biz Azərbaycan müxalifəti olaraq, Azərbaycan cəmiyyətinin adından, ürəklə danışan bir müxalif cəmiyyənin nümayənləri olaraq iqtidara həmişə açıq deyək də, Qarabağ məsələsindən, digər məsələlərlə bağlı dəfələrlə konstruktiv mövqeyimiz təqdim etmişik. Hətta cəmiyyət tərəfindən qınaqla qarşılanmışıq. Daha radikal müxalifət tərəfindən söyüşlə qarşılanmışıq. Qınıqlar bizi döyüblər, söyüblər, siyasətdən gedir söhbət. Ki, siz iqtidara konstruktiv təkliflər edirsiniz. Yəni, bu Azərbaycan namirədir zaten. Amma bütün bunlara baxmayaraq, iqtidarlı müxalifətli və sizin hörmətli dostum Qanaq bəyin dediyi kimi Alqış Həsənoğlu səviyyəsində, Siyavuş Novruzov səviyyəsində və yaxud da Əli Əhmədov bu hökumətin deyək ki, baş nazir müavini səviyyəsində müxalifətə qarşı o qədər belə loyal da yox, belə tənəli fikirlər, tənəli cavablar verir ki, biz müxalifət olaraq cəmiyyət qarşısında tanırıq. Yəni bu dərəcə biz dövlətçilik naminə bu addımları atırıq. Biz ölkənin birincisinə müraciət edirik və yıllar bəyən o layihəsindən də gördüm, çox gözəl, ölkənin prezidentindən tutmuş, bu gün ölkədə təmsil olunan bütün, demir olar ki, konkret iqtidarın güc nazirləri də daxil olmaqla. Nədən qorxular da? Dini tərəfi, hakimiyyət tərəfi, hamısı təmsil olunur, bu iqtidarın ölkədə təmsil olunur. Siz iqtidarın bəzi, belə deyək, iqtisadi sahələrində olan nazirlər yazmamışsınız. Tələsinə, ona iqtidara ən böyük şans vermişsiniz ki, bu gün gəlir. Yox, mən ikinci etapda deyəcəm. Amma fəqət bu adımları tələb edir kimdən, daha doğrusu layihəni qoruyurlar. Bir milləti sevən, dövlətimizi sevən bir müxalifət kimi, bir müxalifət camiyəsinin nümayəndələri kimi təşkilatı veririk. Mən Xalq Hərəkatının, Ümid Partiyasının funksiyonları kimi siz həm Amif təşkilatının, həm də Qarabağ komitəsinin bir funksiyonları kimi bu təşkilatı verirsiniz. Biz də bunu veririk. Fəqət qarşımızdakı bunu qəbul eləmir. Ona da bir misal çəkeyim. Dəfələrlə çəkəyim ki, bizim özümüzün efirdən kənar vaxtımıza deyirik ki, çox gözəl təkliflərdir. Çox gözəl, əslində, düzgündür. Demokratik ölkələrə xas olan çox gözəl bir layihələrdir. Amma bizim Azərbaycan üçün bu həyata keçilir. Elə bir ki, biz, belə deyək, bir misal çəkim, lətfəsi bizdən çoxdur. O da var da, bu, çoxlar, insanlar yığışırlar, çox üzr istəyirəm. Deyir ki, biz, bu pişikdən qorunmaq üçün neyinəyəm? Yəni, bu hakimiyyətdən qorunmaq üçün neyinəyəm? Bu hakimiyyət bizi əzir. Deyir ki, bəs o gələndə qaçaq. Necə qaçaq? Deyir, onun qoynuna bir dənə zıngor qaçaq. Ki, gələndə bir əki üçün qaçaq ki, dağla bizi bir-bir məhv eləməsin. Çarırlar, dağılırlar ki, dilat qoynunda biri qadir kəri şəhətlər uzun qorunu kimi azı yapmışlar pişiyin qoynundan. Bu iqtidarın qoynundan o demokratik layihələri kimi bunun qoynuna keçirə bilər. Bizim, mənim şəhətlər bunu kimi çatır bəy. Qaldı biz müxalifətdən gedib. Yıllar bəy, çox düzgün deyirsiniz. Biz bir müxalifət olaraq xalqla təmasları, xalqa inteqrasiyanı və yaxud da ki, belə deyək də, xalqa mesajlarımızı hansı vasitəyini çatdıra bilərik? Mitinglər, belə deyil qardaş. Var mı? Bax bu iqtidara, siz Qarabağ komitəsi olaraq, haqlı olaraq 6-ya yaxın, 5-ya yaxın gərək ki, mitinglərin, özü Qarabağla bağlı, heç bir siyasi tərəfdən rəz görmədən. Reaksiya verirmi? Elə bir, o zaman mən də Qarabağ komitəsinin aparıcı, deyək ki, gənzə üzvürüm, elə deyil. Bax, olaraq tərəflər rəz görmüşük ki, mitinglə icazə verin, hakimiyyətin istifasını qoymuruq, hətta filan məsələləri qoymuruq, tamamilə Qarabağ məsələsindən bağlı iqtidarın qarşı şərt qoyduk ki, bizə icazə verir. İqtidar vermədir ki, beş altıdır. Milli Şuranın siyasi tərəflərlə çətin olmaqla, siyasi tutaqların azad olunsun, istifa verir tərəflərinlə rəz gördüyü tərəflər Milli Şuraya icazə vermədir ki, biz və biz sonradan Azərbaycan Xalq Hərəkatı olaraq, həm də bizim Xalq Hərəkatının tərkibində bir Qarabağ komitəsi olaraq iqtidara biz müraciət etdik iki dəfə ardıcı. Hətta bütün iddialarımızdan əl çəkdik, bütün siyasi istəklərimizdən, iddialarımızdan əl çəkərək konkret olub qoyduq ki, iki dəfə mitinglə istədik ki, bu hakimiyyətdən bizə mitinglə imkan verin, mitinglə eləyək. Xalqla təmas olaq, yalnız bizim şüarlarımız, tərəflərimiz, Qarabağın bağlanmış. Bu iqtidarını da verməliyik. Qardaşım, biz bəs Azərbaycanda demokratik prinsipləri həyata keçirmək üçün hansı vasitələrdən istifadə edəcək? Biz üzr istəyirəm bəy, fikirlərini aydınlaşdırıb. Bax, mitinglə icazə vermişsiniz. Normal
təmas qurmaq üçün, cəhətlə fikirlərinizi aşılamaq üçün məhbu orqanlardan televizorlarda bir şey vermişsiniz. Son belə qeydə, deyək ki, məhbu orqanları belə Azərbaycan müxalifətinin üzrünə qapadırıb. Bugün indi bizim dostlarımızdan olan Musavat TV-də var, Musavat qəzetdə də var. Bunların ruhanını başa düşdünüz. Cəmiyyət yarı qəbul edir, yarı qəbul eləmir. İndi şükürlər olsun ki, bugün bizim deyək ki, Gəncə və Gəncə basarımızda Turan İli kanalı var. Heç olsa burada sözümüzü deyə bilirik. Və yerim gəlmişəm, mən də buradan ürəklə sözümü deyirəm. Bilirəm ki, onlar hamısı gedəcək və cəmiyyət bunu qarşılayacaq. Ona görə deyirəm ki, bu hakimiyyət bütün yolları qapalıb. Bu hakimiyyət xalqla təmasda olmaq imkanlarını bizim əlimizdən tamamilə alır zaten. Yəqin ki, hakimiyyət yəni buna çalışsaydı, bizim də demiyoruz ustalarımız. Hal-hazırda, hal-hazırda. Belə babaca çıxırıq qoydu, əsr qarabaşı. Hal-hazırda. Yəni, bugün cəmiyyətdə gələnən narazılığı deyək, artıq bunu dərk etmək zorundadırlar. Tamir zorundadır. Və buna görə də o belə deyək, o müəyyən o cığırı o küçədə, nə bilim o, tutaq ki, eyfariyadan içəri gətirmək istəyirlər. Amma buna nə qədər nail olurlar, mən şəxsən görə bilmək. Bəli, sosial şəbəkələrə oturur son vaxtı. Kim? Düzdür. Əli Əhmədov. Kim? Əli Əhmədov. Siyavuşun oldu. Dünən niyə oxudu? Mən bir də bağışlar. O kimi qanun adamıdır. Onlar da çox ucuz istəyirəm. Çox ucuz deyiriz. Təbii ki, bugün Azərbaycanda olan cəmiyyətin əhval rüyəsi, cəmiyyətin iqtidara qarşı olan münasibəti münasibətinin hakimiyyət fərqindədir. Hakimiyyət görür. Hakimiyyət bugün Azərbaycanda gedən prosesləri çox düzgün dərk edib bilir. Sadəcə buna qarşı adekvat və ya da ki, onun tərəflərinə uyğun olaraq addımlar ata bilmir. Hansı bir qanad? Nədir? Qanadı demirəm bəy, mən açıq deyim. Və hakimiyyətdən əgər o dediyimiz qanadlardan bir atmaq istəyirsə, konkret olaraq fikirlərini cəmiyyətə çatdırmalıydı. Açıq elan etməliydi. Qaldı ki, öbürsü qanad, biz deyək ki, mühafizəkar qanad, biz də təbii ki, ölkə hakimiyyətində iki bölünmə qanadları çox gözəl bilirik. Hətta dönəm belə deyək, bir kanalda belə getdi, hakimiyyət iki yerə yoxa, beş yerə parçalanır. Təbii ki, bu cür formalar ola bilər, amma iki ən güclü aliqarx, azman bir qrup var ki, az qruplar hesab olunur, birbirinə qarşı qruplar. Bir qrup əgər həqiqətən istəyirsə ki, xalqın fikrini ifadə eləsin, durdun elan eləsin, televizorlar əlində elədiyi qardaş, çox seçkiləri yumuşatmaq üçün, deyək ki, mərkəz seçki komissiyasından tutmuş digər layihələrin prozumələrinin dəyişməsindən bağlı addımlar ata bilər. Yəni, mən ikinci qanada elma bilmirəm, onu deyək ki, var. Rusiya faktorunda var. Rusiya faktoru var, təbii ki, bilsiniz, qaldı köprüsü qanad, 26 ildə hakimiyyətdə olan bugün o mühafizəkar qanad, açıq deyək ki, Naxçıvan qruplaşması ki, var, bugün bunların güzəşdə getmək imkanı yoxdur, hətta onların özü, Azərbaycanda hər hansı bir fars major şöhrətini, yəni ki, dağıntının və ya da ki, belə deyək, bir xaos vəziyyətinin yaranmasına maraqlardır ki, milliyyətdən məqbulu xarici offshore zonalarda oturublar, oturublar, yəsində sərbəst çıxsınlar. Çünki Azərbaycan təcrübəsində yox, dünyanın, belə deyək ki, bizi kimi ölkələri sırasında, şərq ölkələri, şərq təmayülü ölkələri sırasında elə bir hal olmuyor ki, bəy, ölkənin qaçan arıqaqlarının və yaxud onun başçının pulları, 79-cu ildə nə də olur? Şəhərin. Pulları ölkəyə qaçır, parka büzəsində qaçır, belə hal olmuyor. Ona görə də bu dünyada gedən bu cür praktikaları əsaslanıb düşünürlər ki, o elə dağılsın Suriyə gəlin. Dağılsın Azərbaycan, bir-birinə qarşı çıxsınlar, bir-birini qırsınlar bu millər və biz gedə xaricli pullarımızı yiyək, sonra hakimiyyətə gələn qüvvə o dağıdılan prosesləri Azərbaycanın gənclər öz ətrafına yığa bilməsinlər. Açıq deyək, Azərbaycanda demokratik vəd edimiz demokratik cəmiyyəti qura bilməyək və ondan sonra və yenidən xalq əlini qaldırsın ki, əşi doğrudan da doğrudan da bu İlham Əliyevdən, Heydər Əliyevdən böyük bir insanlar yox idi. Əşi, bunların vaxtı hiç olmasa bir belə deyişdir, dırnaq arası bir sakitlik var idi. Bu ilin gəlisində yaxşı yol yoxdur. Ona görə biz könüb yerdən bir bayan ölkəsi olmaq bir məcburiyyətinə qala bilərik. Xalqı nə iş biz 26 il bəy, heç 200 ilə də ayda bilmərik. Ona görə də biz siyasi olaraq, elə mən təkini təkən qəbul edirəm. Amma bunu qəbul etmək üçün yenə deyirəm, xalqın iradəsi lazım deyirlər bəy. Mən sizə dəstəkləyirəm, amma xalq birbaşa bizim xalqa arxalanmasa, xalq bizim arxamızda durmasa, bu iqtidarı biz özümüzlə danışma vasitasını arxasını çətirə bilməyəcəyik. Nəinki Qarabağ məsələsində, hətta Qarabağ məsələsində bizim dilimiz daha uzundur. Çünki siyasi iddiaları önə çıxartmırıq. Qarabağ məsələsində o qədər biz ürəkli danışa bilərik ki, iqtidar buna getmirsə, deməli biz neyini? Xalq arxalanır, xalq arxalanır, açın deyir, biz önə qalaq devriyik, şunlarda bir inqilab etməliyik. Xalqa deməliyik ki, ay millətəyim, bu Qarabağ sənindir.
sənin bu Qarabağ torpağını təkcə Azərbaycanda yox, Rusiyada, ölkənin xaricində bir çox ölkələrdə Qarabağla məsələ erməni ilə Azərbaycanlı bir yerə gələrkən çox bir otans vəziyyət gətirir. Sən özünün namusunu, qeyrətini, torpağı, torpaq namusu da qorumaq istəyirsənmi? Ayağa qalq. Bu hakimiyyətə qarşı konkret deyən ki, mən Qarabağla bağlı miting eləmək istəyirəm, mən üzr istəyirəm, bəy, Qarabağla bağlı insanları, hətta mən inqilaba belə səsləyə bilərəm, bunda mən heç bir konstitusiyon qadağa görmürəm və bununla da bağlı, hətta məni bu hakimiyyət həbs edəcək və mən onun da arasında gedə bilərəm ki, mən Qarabağla bağlı bu milləti konkret olaraq bu hakimiyyətə qarşı Qarabağ problemini hər bir hakimiyyətdən gedir, adından inqilaba səsləyə bilərəm. Əgər bununla bağlı hakimiyyət mən həbs edəcəksə, mən ona Qarabağ yolunda həbs olunmağa da hazıram, hətta belə deyək, yaşım bu vaxtım olsa ömrümü görmüşəm, günümü sürmüşəm, yəni hər şeyə hazıram. Amma yenə də deyirəm, bu iqtidar Qarabağ problemini həll etmək gücündə deyil və ən pisi marağında deyil. Çünki bugün hakimiyyətdə olanların əksəriyyəti... Gücündə yox, marağındadır. Marağında deyil. Bəli. Güzündə də deyil, bəy, bilsin necə? Çünki də xalqdan xalqdandır, bəy. Ordumuzu arxalansaq, ordumuzu arxalansaq. Təbii ki, bizim ordumuz güclüdür, bunu danmağa dəyməz. Çox güclü ordumuz var. Amma bu ordu əgər Qarabağ torpaqlarından 1 santimetr belə azad etmirsə, belə deyil, bəy. Ordumuzla yalnız bizə belə deyək də, belə nostalji hissi keçirmək hisslərimiz qalır. Amma bu torpaq da deməmi, orda mənə. Yəni bu millət bu çətin gündə yaşayırsa, indi sosial sahə keçmirəmi, bu dərəcə çətinlik çəkirsə, bazarlarda bağlanır, maaşımızın ən yüksək səviyyəsi belə deyək, orta rəqəmi 250 manata qalxır, bununla qürurlanıb gələn ayda. Amma ordumuzun Azərbaycan büdcəsinin xeyr hissəsini, 30-35%-ni biz ordumuza qaçdırmışıq. O ordu mənim nəyimə lazımdır Qarabağ torpaqlarımız inşallah. Bu qədər silah alır. Ona görə deyirəm ki, bu hakimiyyətdə olan bəy, dəfələrlə biz dostlardan eşitmişik, biz sferalardan görürük, oxuduğumuz şeylərdən, internet şəbəkələrindən görürük. Görürük ki, bu hakimiyyətdə təmsil olunanların əksəriyyəti bəy, belə deyək, Azərbaycançılıqdan başqa, Azərbaycanlılıqdan başqa, milliyyətində başqa milliyyəti olanlar da var. Açığı deyir, mən etikləri heç bir zaman demirəm, onların hamısını Azərbaycanı isə bilirəm. Amma bugün faktiki olaraq torpaqlarımızı işğal eləmiş mənfur erməni millətinin ailə qarşı olanlarla Azərbaycan torpaqlarına azad etmək mümkün deyil. Bu mənim özümün şəxsi qənaətimdir və iddialarımdır. Birisi nədir? Kürd də Azərbaycan vətəndaşı da, min illər Azərbaycan torpağında yaşamış, ləzgilər də var, talışlar da var, min illər Azərbaycan, hamısı Azərbaycanlar. Bəs nə üçün biz ürəklə, belə şəxslə Azərbaycanlar deyik? Təbii ki, Azərbaycanın ən böyük unitar dövlət olaraq, onu da xalqı türk xalqıdır. Onun 85-90% da Azərbaycan türkləridir, yəni Oğuz türkləri biz. Amma o xalqlar da... Hakimiyyətə təmsilcilikdə yox. Hakimiyyət təmsilcilikdə əksində bunlardan daha çoxdur. Amma deyirəm, deməli, hakimiyyətin tərkibində, hakimiyyətin rəhbərində olan insanların deyək ki, mənfur düşmənimizlə olan etnik qarışdırmaları bu Azərbaycan hakimiyyətində islahatlar aparmağa da imkan vermir. Mən buna inanmıram. 26 ildir bunu görməmişəm. O cümlədən torpaqların 26 il yox, 30 ildə azad olunmasında belə imkan verməyib. O Lələ Təpəldir, nəvələn Yüksəkliyidir, sonra Çocuq Mərcanlıdır. Bunlar hamısı xırda şeylərdir. Bəyə, onu da özümüz üçün biz təhir kimi yadırır, yalanla belədir, yerlədir. O torpaqlarla biz ölməli deyirik. 30 il torpaqlar gelir, belə bir dəfə... 10 metr torpaq alsaq, bizə belə 126 ilə Qarabağın bir rayonu torpaq alır. Təbii ki, belə də, BMT-nin də belə bir yazılmamış qanunları var, dünya xalqlarına uyğun olar bəy. Bir xalq ən azı 25 il, 30 il bir torpaqda yaşayırsa, artıq o özünü müqəddəratı həll etmək uyğuna malik olur. Artıq ermənilər bizim Dağlıq Qarabağ, yaşı Dağlıq Qarabağ qalı vay bəylər. Dağlıq Qarabağ qalı bizim Dağlıq Qarabağdan kenar, sizdən kenar, 7 rayonumuz sırf Dağlıq Qarabağa aid olmayan, yəni belə deyək də, ərazisi Dağlıq Qarabağdan kənar olun, 7 rayonumuz işğal olunur. Bu rayonları biz tələb edə bilmiriksə, bu rayonları iftarın qarşısına qoymağa bilmiriksə, birisi biz zəifik, ya zəif müvafiqətik, ya xalqı tam belə deyək, elə bilmirik, ya bu iftar o qədər harandır ki, biz oranın ötəsindən gələ bilmirik. Ona görə də mən düşünürəm ki... Dilemadır, bu. Dilemadır, bəli, bu iftarı diyaloga çağırmaq, bu təkliflərinizə mən belə deyək, dəstək verirəm, amma o şərtdə ki, Azərbaycan demokratik ölkələr bu hakimiyyətdən proqnozu o gün gəlir, bəy. Bu hakimiyyətlə xalqın tərəfinə seçilir. Bu hakimiyyət demokratik hakimiyyət hesab olunmadığı üçün o dediyiniz gözəl, humanist bir layihə bu hakimiyyətlə həyata keçəsdir. Və mən düşünürəm ki, xalqın bütün ölkə dəstəyinlə ən az istəyətlə dəstək verirəm. Deyək ki, bütün siyasi partiyonu var kənara Qarabağla bağlı gedəməkdir. Mən də Ümid Partiyasının özü gedirəm. Nə belə 26 il? Hə? Yox, 26 il yox. 26 yox, bir ay çıxaq meydanlara, konkret Qarabağla bağlı, siyasi fəaliyyəti kənara qoyun, xalqı dəstəkləyək, gedək meydanlara ki, ya bu Qarabağ iqtidar, belə deyək, hüquq cəhətdən,
bu cəhətdən. Siz Qarabağın azad olunmasında siz məsuliyyətsiz danışırsınız. Çünki siyasi hakimiyyətsizsiniz. Biz də xalq olaraq sənəmizin işin kimi verək qabağa, xalqın qabağında duraq, mən bir müxalifət nümayəndəsiz də xalq da gedib Qarabağımızı azad edəcək. Yəni biz birbirimizi lağa qoymaqla, o Qarabənd Camal var, o qoca kişi, o 80-85 yaşında kişi, yer üstündə mənim ona ürəyim ağrıyır. Deyirək ki, bin sabah dünyamı dəyişəcəm mən, yəni mən elə pis vəziyyətdəyim ki, gedək üstü canımızı qurban verir. Düzdə onun da fəlsəfəsi, o bir vətənpərvər fəlsəfədir. Amma bu gün torpaqları işğaldan azad etmək prinsipləri deyir ki, bizim ordumuz var, bizim gücümüz var. Deməli, bu ordunun da, bu qədər güclü ordu ilə da Qarabağ torpaqlarını azad etməyə imkan verməyən bu hakimiyyətdir. Qeyri-iqtisadi hakimiyyət, xalqı dəstəklə seçilməyən hakimiyyət. Bu gün Azərbaycanda baş verən bu və digər şəkildə iqtidar müxalifət arasındakı uyğunluğa gəlməyən, bir-birinə dialoga getməyə imkan verməyən də bu gün hakimiyyətin daxilində oturmuş mühafizəkar qanadlardır, imkan vermirlər. Bu gün Azərbaycan xalqının pis gündə bu qədər varlı devləti, milyonçu bir devlətin vətəndaşının, evladının kasıb durumda yaşamasına da bu 26 bir hakimiyyətdir. Mən onu görə deyirəm ki, hakimiyyətin özündən də islahda başlamaq istəyən qüvvələri siz deyiniz də, Mətləb bəy. Əgər elə bir qüvvələr varsa, dəqiqətən də kim nə istəyir, kör nə istəyir, iki göz, biri əli bürüdür. Əgər elə fikirlər varsa çıxsınlar, meydana çıxsınlar, elan versinlər televizorda ki, biz silahlara gedirik, xalqın səsindən dəstək axtarırıq, görün xalqın səsindən nə qədər dəstək verəcəklər. Amma mən buna inanmıram. Ona görə də düşünürəm ki, mən öz fikirlərimdə, öz fikrimdə, bu mənsubiyyəti fikrimdir, digər fikirlərlə buyurun, mən onunla polemikə hazıram. Eldar bəy, yəni Sabah bəyin fikirlərlə tanış olduq, amma mən sizə yəni, verəcəyim bu ikinci hələ. Məsələn, biz istəyirəm, mən qələmi düşür, götürüm onu. Maliyyə ilə bağlı, yəni mənim üçün maraqlıdır. Yəni bugün ölkə hakimiyyəti, yəni görə deyək, rejim. Biz bunu qəbul etsək də, qəbul etsək də, o bayaq dediyin kimi artıq bu mövcud olan bir yəni, haldır. Artıq yəni, minimum əmək haqqını 250 manat civarında qaldırır. Və bunu çox belə şəxslə, o belə deyək, qəhrəmanlıq üçün göstərdi ki, İndiyə qədər siz bizi Ermənistandan aşağı səviyyə salmışdınız. Bu siz gördünüz, bunu Ermənistandan səviyyəsinə qaldırdı. Amma hansı ki, bu günə qədər bütün iqtidar, yəni belə deyək, 15 dollar artıq orta, hələ də gələn var. Bütün iqtidar yetkiləri bu günə qədər deyildi ki, biz minimum əqqıda postsovet məkanında çox qabaqda. Amma artıq bunu məzbur oldular. İndi siz məsələn bu layihədə, o yəni ki, ikinci etapda, yəni bu, tutaq ki, rifah halı ilə bağlı. Çünki bugün ölkədə elə bir vəziyyətdir ki, millət açıq deyək də, qəbul etsək də, etməsək də, o sovet dövründə bir nostalji hissiniz var, bu qarın psixologiyası deyək də, biz siyasətdə bunun qarın psixologiyası. Amma çörəyə möhtəcdir. O cənnətlərdir, bizim kim cənnətlərdir? Çörəyə möhtəcdir. Yəni bunu necə əlin edək ki, başqa bu diyaloga biz gələrik? Sağ ol, bəy. O, dünən mən sənətli filmdir Fransada, bu məşhur Çexlidzə var, baletmeisterdir Moskvada. Bu deməli, Fransa balet şkolasında bu böyük rollara bunu gətirirlər, çağırırlar. Bu özü film çəkir teatr haqqında, Fransa opera teatrı. Evet, Amrədə, Rusiyanın ümumiyyətlə balet temanın hanıdır. O balet böyük bir şeydir, daha bir tarixi binadır. Onun qabağında insanlar qaos döksü, samısı belə şeydir. Çox ziyalı insanlardır. Baletə şeyə durdurlar. Bilet tarifi var, oturdular, durdurlar. Baxın, on özü danışır. Deyib, bir vaxtlar bu teatra gələn insanlar baronessalar, baronlar, nəbimlər, asoblojalarda gələrdilər, iltifas olunur. Sonra da qaoslu insanlar gəldi. 50-ciyə bu tarixi dedi. Və bir gün həmin gördüyünüz insanlar var, qaos döksü, cinsdə oturur. Bunlar hamısı bancirlər. İctimai siyasi işlərdə böyük bir öncülər, nə bilim, kimlər, elitədə, baletə kimlər gedir, imkanları var, balet o ictimai şuurun yüksək səviyyəsində mədəniyyətdə insanın klapanı açılır, orayla məşğul olur. Bəli, o Fransanın həyat tərzidir. Mən gördüm ki, o Fransanın həyat tərzidir. Yəni insanlar, hər şeyim var, mən mədəniyyətə gedib öz vaxtımı sərf eləmək istəyirəm. Hətta bir misal da gətirir, uzaqlaşır və o qədər maraqlı temadır ki, buna bəlkə verə bilim, ayrı vaxt gətirir. Sözünə gətirirəm, bəyən sözünə gətirirəm, yəni uzaqlaşmıyam. Burada, bu məsələdə iqtidar, bu mənim dediyim fikirlərdə əsas güc iqtidarın üstünə düşür. Və bu məsələdən ən uğurlu çıxış iqtidarındır. Yəni bu prosesdən əgər bir çıxış olsaq,
İktidar eləmir okulun yığılması var, baynarda deyir, çirki pulların yığılması. İktidar bu prosesə girsə, iktidar 2-3 ildən sonra normal halda Azərbaycanda normal vətəndaşın prosesindən çıxacaq. Çünki bizim konstitusiyanın qalan qanunları əsas gətirir. Bir misal çəkin, o Siyahş Novuzovlar haqqında dedi, filan kəslər haqqında. Baxdiyar filmində bir epizod var, yoxlamaya gəlirləri, rəhmətli o nə idi, gəlirbəli. Orda Asadov Gərəbəyli. Baxtiyarı gözləyir də, çıxır bir nə bilmə çağırır. Orda 2 dənə bacıları çıxarır. Deyir, Flankəsov bacıları öz məharətini göstərəcəklər. O Flankəsov bacıları orada işləyirdilər, düzdür. Zəhmət haqqı alırdılar. Ancaq onlar kimisə yerinə gəldilər, öz fəaliyyətlərini göstərdilər. Həmin Flankəsov bacılarıdır. Söz xətrindən çıxıb deməlidirlər. Yəni bunu siz iqtidardan 20 il oturub hansısa kürsünü tutubsunuz. Siz çıxıb nə deməlisiniz? Siz onu deməlisiniz. İndi bunun gözünü o bir dolaşma hər şeyə görə. Bəli, qardaşım, bəli, sizin dediyinizdə o xarici şey var. Ancaq bunlar da məcburi gedir axı. Bu baletmeyster deyil, bu nə müsalistdir, bu acı orada sübürgəsidir, çıxır deyil. Ancaq bunun mahiyyətində nə durur? Bu iqtidarda son 15 ildə hansı nazir normal səviyyədə bu iqtidarın qarmağından normal çıxıb gedir? Hamı bizim vergilər nazir. Nə vəziyyətə düşür? Adım birisi də Fadil. Şey, MTN köhnələrisi. Yılmamalıdır. Nə qınağa gəldi, nə söhbətlər oldu. İndi bu sosial şəbəkələrdir. Beynəlxalq Bankın prezidenti. Şey, aysa, o içərdə yadın nə idi? Beynəlxalq Bankın prezidenti. Neçə milyard haqqı hesab olubdur, düzdür. Səlim Müslümov. Səlim Müslümov, sonra o bizim adı nədir? Bu, birinci, o dəmk yollarına baxan. Ziyad Məmmədov. Vaxtı ilə bu insanlar, bu hakimədə əsas sorumdurlar. İndi nə gündədir? Bugün heç olsa qınaqları var. Qardaş, bu hakimiyyətin içində həmin insanlar öz gələcəyini onda görür axı. Mən o şərt gitmirdə, əvvəl. Sözlər nədən gedir? Mən o şərti ki, qoyuram ki, gəl çıxaq da, indi çıxmağın yolları var da. Mən də deyirəm ki, bu proseslər, onlar da çıxanda normal vətəndaşını çıxacaq. Bu proses gələndən sonra bizim hansısa prezidentin səlahiyyətlərini idarə etməyə ehtiyacımız olmayacaq. Çünki bu ölkə normal fəaliyyətə getməlidir. Bəxtimiz, axırda xalqdır. Xalq o proseslərə qiymət. İndi keçəm ikinci etap. İkinci etap, dediyin sualları bu cavab edin. Qısa olur. Bəli, çox təəssüf ki, qısa döyüm. İndi siz salışar məsələn ki, qızam edin. Yəni, qızam edin. Məsələn, ikinci etapda artıq bu proses işə deyək də, düşür işə. Deməli, bütün nazirliklər, bəyək dedik ki, bu nazirliklər haradadır, bilirsiniz də, baş nazir oturur burada. Bütün nazirliklər ayda, hər ayın başı, tutaq ki, ayda bir dəfə, Ali Şura qarşısında hesab atdı. Ali Şura 35 nəfər qarşısında hər ayda bir dəfə hesab atdı. Maliyyə Naziri öz hesabatından. Korrupsiyaya qarşı mübarizə komitəsi var. Onun yanındakı sağ əli birinci mavi mütləq müxalifətin nümayəndəsi olmalıdır. Öz hesabatından və digər fövqəladə hallar bircə müdafiə naziri bu məsələdə hesabatda ehtiyac yoxdur. Çünki biz pis vəziyyətdəyik də. Yəni bu etapın normallaşması üçün bir il vaxt ayırıram mən. Həmin bu, tutaq ki, o nazirlər hesabat verir, Ali Şura buna qiymət verir və bunu bütün insanlara baxır. Nədir? Sosial məsələlər üzrə, maliyyə mənim. Hər ay hökumət qarşısında Ali Şura tərəfindən şərt qoyulur. Ölkədə minimum əmək haqqı hər ay 10% artırmaq şərti ilə, minimum 20% ola bilər. İndi sual olunur, bu maliyyə hardan alınır? Maliyyə hardan. Analitiklər hesab edirlər ki, tutaq ki, geridən baxanda Azərbaycan Respublikalı iqtisadçılar var. Məsəl üçün, mən özüm şəxsən tikişçiyəm də, sahəm. Bizdə 2 dənə cəmi razıqə verilirdi ki, biz insanın libasını tikək. Bu, onun fəqərə sürməsinin uzunluğu, bir su döş qəfəsəsinin. Bugün məşhur iqtisadçılar var, bizim ölkəmizdə də var bunlar. Subut edirlər ki, ölkənin tutaq ki, hansısa balansında müəyyən şeylərə baxır, onunla məlum olur ki, Azərbaycanın büyük büdcəsi nə vəziyyətdə ola bilər. Demək kimlər? Vergi naziri, maliyyə naziri, korrupsiyaya qarşı mübarizə və digər nazirliklərdə hər ay hesabatdırlar. Hüquq mühafizə orqanları, da cəmiyyət qorxmaqla yox, bu prosesdə korrupsiyaya qarşı mübarizənin əlin altında işləməlidir. Burada məqsəd nədir? Bütün oğurlanan pullar, bu yaxınlarda bir dənə deputatımızın İqbal Məmmədovun, Cəhdlər obyektini yoxladılar, 1 ilə 10 min çıxdı da səhv eləmirəm. Sözü 9 maat çıxdı. 9 maat çıxdı. Gör ölkədə nə qədər verir izləndir.
Verici getdi bir tərəfə. Hətta deyirlər, normal verici olsa, Azərbaycanın bu 22-24 milyard budjet məsələsi var. Bugün Azərbaycanın 1050 milyard hələ verici normal olsa. İndi mən gəldim əsas məsələyə. Bugün həmin o söz sürətlə var, diskuritiv, konstruktiv mövqədə duran insanlar var, bu alqışda. Onlar niyə məqsədli şəkildə gedir ki, ölkədə dayanış məsələ olsun? Çünki müəyyən oliqaflar var, onların milyardları var. Qardaş, o milyardlar oturulmalıdır, geri gəlməlidir. Bu şərtlər bunun cindədir. Hakimiyyətin başında durandan, nazirlərə qədər o pullar ölkənin büdcəsinə gəlib oturmalıdır və onlar legitimləşir, müəyyən faiz itibarilə. Bu bizdə olmur, bu Misirdə olur, Nəsrin vaxtında. Bu Turqudovlar rəhmətli vaxtında Türkiyədə olur, bu dönəm Gürcüstanda olur və belə dövlətlər ki, demokratik, oliqaf dövlətlərlə, demokratik dövləti keçiddə bu ölkənin barışına gətirməsi bu bir prosesdir. Və həmin insanlar ki, pulları gətirib qoyurlar, otuzdururlar, legitimləşdirirlər, həmin insanların varları, dövlətləri var, müəyyən faiz itibarilə çıxır həmin ölkədə insanlara və onlar gücündən normal sürətlə verir və heç bir qanun bozuntusuna gələcəkdə baş verməmiş şərtilə o ölkədə yaşayır, yaradır və gələcəkdə ailəsi də bu ölkədə fəaliyyət göstərir. Bu da bizim konstitusiyanın 13-cü maddəsində mülkiyyət hüququnda göstərilir, təsbit edilir. Bu bizim konstitusiyanın 29-cu maddəsindir. İndi təsəvvür eləyək ki, bu yoxdur. Hansı bir nazir tutanda onun mülkünü əlindən alırlar. Demək, bizim 13-cü maddə pozulur. 29-cu maddə niyə pozulur? Çünki o qazanılan pullar dövriyədən və yaxud qalıqdan qıraqda qazanılan pullar da əli yolda da Qarabağa deyə, elə deyəmi? Deməli, biz pul məsələsini həll edirik, qardaşım. Bəyəm, mən sadə dedim ki, büdcə təşkilatlarına, müəllim, təhiyyə, o birisi, bu birisi, 2 milyard nə qədər civarında məncə maaş edərək durur. İndi 4 milyard transfer olub, bu prezident artırmasından nə qədər, o da harada tapılacaq, bu sual açıq. Həm, normal. Yəni, 24 milyard verilən əmək haqqını, 24 milyard büdcədən, 2-3 milyard civarında ola bilər, mən səhv edərəm, mən sıfırıram. Yaxındır. Bu yaxınlaşdıqca, mən həkiməm, müəlliməm, da ki, haradasa bir mütəxəssisəm, mənim hər ay kartımda 20% artılması bir il müddətində bu insanda inam əmələ gəlir ölkəsində. Həmin şuraya inam əmələ gəlir. Cəmiyyətə inam artır. Sovetlər Birliyi Hitler Almaniyasına qarşı müharibənin nəyə görə oldu? Rəhbərə, inama görə. Tankın qabağına gedən komissiyaya imza, Stalinlə zərbə oldu. Yəni, biz bunu aşılayırıq. Hə, bu etapın içindədir, birinci, bir il ərzində. Bir il ərzində maliyyə insanları biz Azərbaycanlıyıq, biz türkü, biz şəxsi. Yəni, şəx mentalitetində Azərbaycan kişisinin cibində gərək olar ki, gələndə uşağına bir şey alsın, nəvəsinə bir şey alsın, biz bunun içində yaşayırıq. Bir gün bunlar yoxdur deyən, bizdə dırnaq arası özlərimiz kiləşmə də geçirdən solur. Bu torbaqlar yaddan çıxır. İnsan əgər öz yerində normal fəaliyyət göstərməyən kişi, qıraqda gedir, ümumilli məsələlərin həllində İştirak edə bilmir, qardaşım. Bu, faxtdır. İndi gəlmək, yavaş olun. O hesabatları deyil. Elə deyil. Bu, kim qarşısında verir? Bu, konstitusiyanın qanunları pozulur, qardaşım. Gedir. Mən orada bir şərt qoymaq istəyirəm. İstəyirəm, ümumiyyətlə, Milli Məclisin istifasını deyə bilək. Birinci o şərtləri. Ancaq sonra baxdım ki, Milli Məclisdə prezidentin müəyyən məsələləri var. O, Milli Məclisə verir o məsələ. Sağ müharibə elan edə bilər. Fövqədə onun o maddələri mən deyəcəm. O məsələlərlə əlaqədar mütləq Milli Məclisin razılığı. Ona görə biz konstitusiyanı pozmuruq, Milli Məclisin fəaliyyəti də davam etdiririk. Bu iki il ərzində 2022-ci ildə, 20-ci ildə əgər Milli Məclisin səlahiyyəti qurtarırsa da, Azərbaycan konstitusiyanı qabaqki maddədə yox idi, 84-cü maddəni salıblar. Orada bir maddə var, hərbi vəziyyətdə Milli Məclisin səlahiyyətləri uzadırlar. Kim uzadır? Mərkəzi Seçki Komitəsinin rəyi əsasında Konstitusiya Məhkəməsi. Yəni bu da həmin prosesin içinə girəcəm. Başıq dövrü deyək də, əməkdaşıq dövrü. Seçkiyə getmir, qardaş. Ancaq qanunlar işləyir, hər şey öz yerində. Qaldı. Bu söz-söhbətləri elədim. Yəni, o pulların, o maaşların haradan çıxmağının bir yolunu get, dedim, dəmi? Başqa yolunu demirəm. Yəni, bu pullar əgər büdcəyə gəlirsə, gör büdcəmiz nə olur, qardaşım? Biz 24 milyardın əziyyətini çəkmirik. Biz artıq 1050 milyardan gedir. 100 milyarda da ikən, bu nağıl böyle mən söylüyorum. O hamısı Azərbaycanın büdcəsini əlində formalaşdıran olan qara bazarı ortaya qoyub çıxartdıqları nəticələr. Bir dəqiqə, sələf şey deyəm, qoyduqladım. Yəni, siz dediyiniz, bəy, o zaman yəni, o müxalif şərqə səviyyəsində hətta bu ala belə bir təklif edirlər ki, ay, bəylə, sizin iş pulumuza da dəyin. Hələ,
pulunuz da qalır özünüzdə, amma o pulu gətirin Azərbaycana sərmayə qoyun. Amma buna getmədi. Bizi niyə getmədi? Bizi nədir? Mən bu, görürsün, bayaqçı başdan dedim şərtdə. 3 ay, 4 ay bu qaran barışının bir monitoringinin şərtləri olacaq. Bunu hüquq müstəfisində həll eləmək üçün, bunu hüquqşanslar oturulub həll eləməlidir. Bu, birdən biri olunmur. Yəni, mən çıxış yolunu bir bundan görür və axırda bir şərt qoyacağım da, tutaq ki, bütün camiyə verəsində. İkinci, birinci etapda dedim de, indi gəldiyiniz, xalqın bəy, sizi demir, mütəşəkkilliyini təşkil edib, problemimiz olub Qarabağ məsələsində. Gəlmişəm, ikinci etapın ikinci hissəsindəyəm. Necə həll edə bilərik biz? 80-ciləri biz yaşamışıq, bax, burada hamı, elədir. 1 milyon 89-cu ildə Bakı meydanına çıxanlar bizim xalqa nə deyirlər, BMT-də? Ən mübariz, ilin ən mübariz qaldı. Bəs nə oldu? Biz həmin mübarizlikdən bugün 20 min, 30 min, 15 min, həmin siz dediniz kimi, mən bugün şuurum ali olsa, normal olsa vətəndaşın, səhərdən bir adam sözü vardı, santas belə atar belə karşısında, çıxar, deyər ki, mən gedirəm Qarabağ filan təşkilatın belə-belə fəaliyyətində iştirak edir və yaxud mitingə gedirəm. Onun haqqıdır, hüququdur. Niyə eləmirik? Çünki bizə proseslər geri oturdurdu. O 26 il bu hakimiyyətin idarə etməsidir burada. Bir ildə orada müəyyən söz söhbətlərdir, tutaq ki, o iqtidarın. Yəni, söhbət nədən gedir? Bu xal nə görür, ona da uyğun hərəkət edir, daha defot hərəkət edir. Biz yatmışıq. İndi biz bu əhalini qaldırmalıyıq. Əhalini qaldırmalı prosesində birinci fark, biz bir normal şərait yaratdırıq, əhali gündən günə inkişafa gedir. İndi administrativ metodlara keçir. O bayaq dedim 10 min nəfər ki, hakimiyyət tərəfləri var. Onlar ümumiyyətlə, bütün o şuranın nümayəndələrindən gedir. 100 minlən yuxarı Azərbaycanda olan şəhərlərdə hər ay mitingləşdirilir. Məsələn, Gəncə şəhərində Qarabağla bağlı razılaşdırılmış mitingə nə qədər insan çıxar? Bax, burada bax, hakimiyyət də oradadır, polis də gəlir bu. Bir dənə, bax, bəy, siz 30 ildir siyasətdəsiniz. Deyim ki, sabah birdən təbliğat gedir, ha. Bax ki, 7-8 dənə bizim ASTV-miz var. Bunlar hamısı dondurulu var, monitordur burada. Burada bir dənə o zarım verilmiş ki, filan kəsirlər, 2 il müddətində sırf təbliğat getməlidir vətənpərvərlik haqqında. Orada dəri masalarda bütün cəmiyyətin camiyə orada iştirak eləməlidir. İnsanlar daima buradan formalı sosial şəbəkə öz yerində. Ancaq buradan gedir söhbə, bizim ASTV-nin verilişlərindən gedir. Sizə sual verirəm. Gəncədə elə bir mühitdə 3 aydan sonra normal bir dünya, Qarabağ oradan mübarizə gedir, hakimiyyət öz işini görür, normal insanların vəziyyəti gündən günə artır. Nə qədər insan çıxar? 10 min rahat çıxar? Xeyr. Az çox. 10 min. 5 dənə şəhər var, Lənkəran, Əli Bayramlı, Köhnə də indi nədir o? Şirvandır da sən də. Şirvan, Sumqayət falan şey. 500 minliklərdə, 10 min əhali, 5 min orada Qazaxda. Bunu açıb göstərirlər bu kanallar, sosial şəbəkələr, dünya mediyası. Baxır buna. 3-cü ayın sonunda Bakıda, 3-cü ay lazımdır. 6-cı ayın sonunda Bakıda bir dənə miting təyin edir. Birinci ilimizin içi daha hər bu. Bakıdakı mitingə nə qədər insan çıxar? 300 min, yarım milyon. Mən 100 min dedim. Siz 300 min deyin, yarım milyon da çıxa bilər. Yarım milyon ora çıxırsa, bizim o qıraqdakı ölkələr var, dırnaq arası baxır, bu pratik 3 ölkə var idi, bəyək deyiniz. Bu yarım milyonun çıxması şəraitindən razılaşacaq, yoxsa yox. Ahali, 200 min ahali ilə Yerevanda, Sarkisyan hökuməti, 20 ildir, Qarabağ klanı məbul oldu. Putin oradan barmaq qoya bilmədi, niyə? 300 min ahali söndək. Əhali öz hakimiyyətini hiss eləməyə başlayırıq. Jehova birinci ilin yarısında. Gedirik dəş. Neçə dənə qaçqın rayonlarımız var bizim? 7 rayonumuz var. 7 dənə köşkünlərimiz var, 7 rayon. Və 6-cı ayın sonunda 7 rayon, bir üst qaçqın Qərb Azərbaycandan. Görürsünüz nəyə gedirəm mən? Mən ümumi Qarabağ məsələsini hələn gündəmə gətirib, Avradan danışmıram. Mən qaçqınların həmin rayonlar ki var, 7 rayon. Bugün qatqın şərhət, onların əl-ələ verib, Qarabağ boyunca sərhətdə əl-ələ bir yürüş keçirmək. Sərhət bölgəsində. Nə qədər? 1 milyon insanımız var. 1 milyon insandır. Bu deyək, bizim statistika deyək ki, 1 milyon qatqınımız var. BMT-də deyək ki, şimali televizyon açan ki, bizim 1 milyon qatqın, 4 dənə BMT-də televizyon, 1 milyon qatqın, əl-ələ tutmaq, bu variant Hindistandan gələn variantdır, rəhmətli qan tərəfindən. Pasiv Zirjeniya deyilər o. Yəni, bütün bunu əl-ələ tutur, yarım milyon insan, durur həmin sərhədlərdə, getmir ya sərhəd zonası. Sərhəd zonasından 1 kilometr. Bütün media çəkib, bütün dünya göstərir. Dünyada, BMT-də bu məsələ qaldırıb mümkündür.
ATƏT-in bütün, bütün distansiyalarında bu məsələ qaldırır və sual olunur. Bu xalq nəyə görə çölə çıxır? Xalq nəyə görə çölə çıxır? Deməli, biz kiminsə diqqətini cəlb etməyə gedirik, kimin bütün dünya ictimaiyyəti. Və burada artıq 11 nəfər hakimiyyətin içində olan bizim xarici işlər naziri Elvin Məmmətyarov və onun dəstəsi diaspora təşkilatları işə paralel gedir, bu birinin içində. Hər an BMT-nin 500-ü var. O, bütün dünyada onların səfirlikləri var. Səfirlikləri var. Bizim harada səfirliklərimiz varsa, hər ayın başında həmin təşkilatlar, bizim səfirliklər, yəni, bu xarici işlər naziri səlahiyyətindədir, diasporanın səlahiyyətindədir. Şərait yaradır ki, yerlərdə həmin səfirliklər qarşısında balaca bir tikə keçir. Tutaq ki, balaca bir Lüksemburqda Hindistan yoxdur. Tutaq ki, tanın səfirliyi qarşısında Çinin. Bir 5 dəfə tikə keçirir, deyir ki, Qarabağ, belər falan böyle, nə tək bir tikə keçirir? Nədir o? Bəlkədən sürən olan. Orduxan. Hə, nə tək bir tikə keçirir, orada təsir edir, ha, böyük bir effekt olur. Və bu ayədə bir dəfə davam edir. Keçirilir harada? BNT-nin baş binasının qarşısında hər həftə. Azı orada bir 10 dənə Azərbaycanlı yoxdur, diasporamız yoxdur orada. Kifayət. Bu keçirilir UNESCO-nun qarşısında Fransa, Paris'te. Bu keçirilir ATƏT-in bütün təşkilatları qarşısında. Xarici İşlər Naziri işinin adı nədir? Sonra mı olur? Sonra. Hər ayda o hesabatlı dair şura qarşısında. Ki mən bu ay ərzində tutaq ki, 5 dənə ölkə, 3 dənə ölkə, çünki bunların maliyyəsi var, kifayət qədər büdcədən maliyyələri var. Və bununla ermənilərin biz yıllarını görürük. Bizim 30 il, 20 il bundan da var ermənilərin işlərini, prosesi biz geri olsa edirik. Ancaq biz də artıq daxildə, xaricdə birliyə mənə gəlib bu prosesə gedirik. Və məqsədimiz nədir? Qarabağ. İlin sonunda, gəldi ilin sonunda, əhalinin vəziyyəti normallaşır, pis yaxşı normallaşır. Əhali sabaha inanır və mən şəxsən fikirləşirəm ki, mən sərhəddə gedib vuruşacaq. Uşağım əsgərdirsə, orada atanda fikirləşməli, anamatan problemlərdir. Artıq əhalincində bir böyük Rus üzvlükləri, müharibə olan dövlətdə əgər istənilən ordunun qarında xalq durmursa, xalqın adı, o ordu məğlubiyyətə malikdir. O mümkün deyil. Bu tarixi prosesləri eşəyəndə həmişə olur. Bir o Roma regionları gedirdi, onlar gedirdi orada qaymət əldir. Ona dedir, qaymətə biri də var ki, bu da xalq müharibədir. Xalqın Qarabağ uğrunda prosesdə problemlər iştirak eləməkdən gedir burada. İndi birinin sonunda biz gəlib çıxdıq. Ayrı şura işini görsün, fəaliyyət var, pullar gəlir, insanlar formalaşır və içəridən, çövdən, Qarabağla bağlı kütləviliklər işitmək əmələ gəlir. Aynı soru gəlir. Ölkə prezidentinin 109-cu maddənin səhv eləmirəmsə 129-cu səhv eləmirəmsə şeylə əlaqədar, nədir bu, fövqəladə hallar əlaqədar ölkədə fövqəladə hallar, bunu başdan təyin edə bilər ha, yəni prezidentin salayda 11-ci maddədə. Yəni o prezidentin fövqəladə hallardır da başdır, belə deyək, nə təralıdır. Biz sırf hər şeyə nəzarət edə bilmir ya, qismən var orada konstitusiyon maddəsində. Qismən, yəni müəyyən şeylərə də xalqa məlumat vermək şərti ilə. Xalqa müəyyən məlumat vermək şərti ilə biz 71-ci maddə var, insan hüquqlarla var, müəyyən şeyləri biz organizasiya edirik və sərtifikə salırıq. Bu da bizim konstitusiyada öz içində. Çünki xarici təşkilatlar bizim üstümüzə gəlir. Ki siz nə edirsiniz? Siz konstitusiya falan maddəsi bozuruq, ölkədə belədir, müharibə hazırlıqmı edirsiniz? Belə şeydir. Ancaq bizim 71-ci maddədə göstərilir, bu prezidentin hüququndadır. Çünki ölkənin vəziyyətinin ərazi dövrümüz... O BMT-nin, yəni, müharibələr... Bəli, bizim ərazi dövrümüz... Ərazi dövrümüz... Bozulmuşdur ərazi dövrümüz. Biz buna gedə bilərik. Narahatsız yox. Ərazında dörd qatanı var. Bəli, ən azından istinadlar çox da bəli, istinadlar çoxdur. Və ilin sonunda biz ultimatum şəkildə Qarabağda qondarma Qarabağ tutaq ki, ölkəsinə, dinlərəsə, ora ultimatum şəkildə ultimatum verilir. Müsaq müddətində bütün səfara qüvvələ yırşırılmasa, biz öz torpağımızla bu müharibə edirik. Bu işə kim qatışacaq Ermənistan? Bu işə kim qatışa bilər Rusiya? Bizim Elman nəsilinin dilindən çıxan sözlə danışıq. Deyir ki, siz nə danışırsınız? Bəli, ələniyyə deyir. Bunun dağında bu defakto tanınacaq, sonra o tanınacaq, əlbəttə defakto tanınacaq. Yarım milyon uca, bir ilin axırında 1 milyon əhali çöldə çıxıb Qarabağ deyəcək o şeydə. Bakının o meydanı var idi. Orada 1 milyon əhali çıxıb deyəcək. Putin yoldaşı orada durub 1 milyon əhali çıxıb çölə öz torpağını istəyir. Deyəcək ki, ora şeyə gedin, qarşı durmaya gedin.
və yaxud İranda müəyyən dırnaq arası separatçılar. 35 milyon Azərbaycan xalqı var orada. Görmür bu prosesləri. İran bura barmaq qoyacaq. Bu mümkün deyil, qeyri-mümkündür. Xalqın sözü, söhbəti ortadadır konkret. Hakimiyyətin iddiasından getmir. İqtidar hakimiyyət, müxalifət artıq hakimiyyətə getmir, istəmir. Müxalifət, iqtidar da istəyir ki, bu vəziyyətdən çıxsın öz günahlarını yüzündə. Tövbə qapısı Quranımız yazır da, qapı həmmə həşərlədir. Açıq, gedin tövbələndir də, qardaş. Nə istəyirsin? Ailəniz istəmir, gələcəkdə, qəşək yaşasın filan. Bu bizim qardaş. Etapımızın... Konsepsiyadır. Bəli, etapımız qutardır. İndi biz qutarmışıq. Bizim Qarabağda müharibəmiz bilic müharibədir, bunu mütəxəssislər deyirlər. Orada illərlə gedən müharibə yoxdur, boş söhbətdir. Bizim ordumuzda normal vəziyyətdədir. Ancaq bəxt dedim, ordunun vəziyyətindən əlaqədə Ali Şurada diskussiya yoxdur. Niyə? Gördüm, dedim ki, orada gedim. Çünki son vaxtlar bizim orduda o mitlərin qurulması, miti, nə bilim, gəncə bilərin bomba düşdü də, bilirsiniz xəbər. Bunlar hansı təxribat da ola bilər. Biz ciddi şəkildə, bu dövr ərzində müdafiə nazirinin bütün texnikasını gözdən keçirməliyik. Bütün avadanlıqları gözdən keçirməlidir. Çünki silah istehsal eləmir yox, özümüz də istehsal eləmir. Amma siz dediyiniz həmin 11 nəfər var. Bəli. Həmin 11 nəfərin açılmasına gəlib çıxır. Abi, 11 nəfərin onun içindədir nə? Mən başa düşürəm, həmin 11 nəfərin açılmasına gəlib. Bəli, mən nə istəyirəm? Mən də deyirəm ki, tövbə qalsın, sizin də bütün vardır, hamısına aiddir bu. Mən bunu heç kimi buradan çıxartmadım. Və sonda, indi keçdim bu məsələlər qutardı. Ölkə normaldır, Allah rəsi ilə bir problemdə həll eləmiş. Və sonda nə olur? Bax, qutardıq, xanqışıra da öz fəaliyyətini davam etdirir. Və biz sonra nə etməliyik? Sonra siz deyiniz, buna sonra seçkilər. Bundan sonra ölkə referenduma gedir. Azərbaycan Konstitusiyasının bu Konstitusiyada prezident üsulu idarə edilməsi üçün nəzərdə tutan Konstitusiyadır. Bizim Konstitusiyan maddələr. Biz, Allah rəhmə 18-ci ildə Məhməd Əminin bir sözü var idi. Biz ona görə parlamentik ölkəyə getdik ki, bizdə şəxsi vəzif var. Yəni ölkənə aidir ki, çox partiyalı sistemlə biz dövləti idarə edək. Necə idarə edək? Bizim referenduma getmək lazımdır. Bu da prezidentin səlahiyyətindədir, referendum təyin edəsi. Və Milli Məclis də hansısa maddə var orada, o da referendumu təyin edə bilər. Biz gedirik, konstitusiyanı dəyişirik. Nədir? Ölkəni idarə etməsini veririk parlamentoya. Prezidentin səlahiyyətləri ancaq güc nazirliyinin səviyyəsində saxlanılır. Ölkənin 20-ci ildən 25-ci ilə qədər prezident idarə edə bilər, sonra idarə edə bilər, güc nazirliyinin səviyyəsindədir, ölkədə normal vəziyyətdə gedir. Veririk parlament seçkilərini, bütün həmin müxalif partiyalar, iqtidar başlarına gedir parlament seçkilərini. Azad şəraitlərdə MSK deyilən şey var, əsas şəraitlər, buraxırıq, yoxdur. İndi MSK təyin olur. Hansı şərtlər sahibdir? Prioritet deyirik. Bugün razılıq var, bəzi gedir, dırnaqara söhbət edir. Prioritet, şərtdir. Çünki bu ayrı şurada hamısı məqsədli şəkildə bəri başdan monitorluqda imzalanıbdır. Prioritet əsasını, bir az deputatların sayını artırıb, müəyyən şeylərdir. Biz parlamaya girəndən sonra, normal insanlar oturandan sonra, o parlaman fəaliyyətini davam etdirəndən sonra, qardaş, Avropanın özü Avropa bizi qasa-qasa çağıracaq. Zaqafqaziyada 3 ölkədən kişisəl haradadır bugün. Parlamentik ölkə elədilər. Erməni büyün, tutaq ki, fax bildirir ki, defakto bizi şey edirlər də. Ancaq görsən, o asistəci sadiş var, onu qabağa saldılar. Niyə? Çünki onda siyasi islahatı getmişdir. Biz isə getmirik. Onun maliyyə bizim üzümüzə vurulan məsələlərin biri də odur. İndi bu sonraki, o kirdən sonraki referendum keçirdi, qısa bir müddətdə parlament. Qardaş, hakimiyyət bölüsü yarandı ölkədə. Orada hakimiyyət parlamentiklik, yəni nazirlər kabineti birbaşa və ya xardaydı bizim maddədə, burada prezident verildi, Milli Məclis təsdiq edildi. İndi artıq bütün dünyanın qəbul elədiyi, yəni parlamentik ölkələrin qəbul elədiyi, Milli Məclisdə koalisyon hökumət yaranırsa da, kimsə çoxluq qazanırsa, o olur nə? Başnazir və onun kabinetində cürbəcür partilər olmaq şərtində prezidentin təqdimatına verilir və prezident təsdiq edilir. Bu indiki hakimiyyətin başında duran insanlarla bütün camiyə bir yerdə fəaliyyət göstərir. Bizim Qarabağ məsələmiz həll olunub. İndi mən bunu uzatmıram. Mən bu sualı qoyduraq, bağladım. Mənim ayrı sualım yoxdur. Əgər bütün cəmiyyətdə qadasız, balasız, o da o 5-ci kanun zat da demək istəyirdim mən. 5-ci kanun da adı da işləmir. Hansı şəhətlərini, hansı qurbayını, hansı şeylə insanları bir-birinə gətirəcək? Yoxdur.
Yəni, bəli, bir fikrimi salonlar görürsün tamamlamasına. Yəni, bu demək də, ola bilər, bizimlə yarmaşır. Biz indi Komünist Hərəkatı çıxmışdı, Sovet sistemini oxumuşuq. 1848-ci ildə Komünist Partiyasının manifesti çıxdı, yadınıza gəlir. Orada 2-3 səhifləri buna gümüş kimi baxdılar, feyir baxımlarını deyir, orada barmağı var. Sonra bir müddətdən sonra Marx kapitalını yadır, dedi ki, kaos falan yerdə gəlir və orada proseslər düzgün etmək. Əslində, o sistemin müəyyən, tutaq ki, əsas şərtləri bir Avropa həmin sistem üstündə durur. Ancaq Rusiyada gedən inqilab proseslər o sistemdə problem yaradır. Onu demişlər. Yəni, bugün mən demirəm ki, mənim qayaq dedim, sözüm Quran ayəsidir, filan şeydir, filan şeydir. Ancaq mən cəmiyyətdə daima axtarışın tərəfdarıyam. Daha yaxşı, daha gözəl fikirlərin, bu cəmiyyətimizi, həmişə mən çıxdığım sonunda bəyəm, fikir verirsəm, mən həmişə bilgiyə çalır. Tənqidim var, ancaq deyirəm ki, mən inanıram. Kimə inanıram? Mən bu mental dəyərlərinizə inanıram. Azərbaycana ayrı seçki tərəfəbazı saldılar, bölündük. İndi bugün həmin proses gedir. O neymət idi, nəyə çıxı deyə ucunun axtımanıza söhbət edir. Ona cavab verən Şirvanlı oldu, o birisi, bu birisi. Hansısa bildiyimiz olmasa, biz bu problemin həllindən ayrı ola bilərik. Heç bir zaman. Yox, varsa da, mən bilim yoxdur. Yəni, mənim dediyim proses, bütün iqtisadi məsələlər də burada. Sosial məsələlərin də həlli buradadır. Və bizim bir ölkə kimi, dünya bir mesaj asır, həmin o rəhmətdir. Hatta işte bu, birini biraz əsli iş görür, biri biraz çox tənqidi yanaşmıyor. Yəni, biz bir normal cəmiyyət kimi, bütün dünya BNT qarşısında belə bir modelin çıxması gördü ya, Azərbaycanda belə bir mövqeli, belə bir vəziyyətdən çıxışı ortaqlardır. Havasa da deyəcəklər ki, bu Azərbaycan modeli. Bax, buyurun, mən deyim sizə, Azərbaycan modeli siz haradır? Azərbaycan modeli Hindistanla Pakistanın təkrarıdır, Azərbaycan dilindən hakim edilməcəkdir. İndi nə tərbi izahını verir sizə? Qanunlar ailəsi yadınıza gəlir, Hindistanda yoxdur. Ana qanun getdi, terrorla getdi, yadınıza gəlir. Rajiv qanunu harada vurdular, əsgər vurdular, elədir. Sonra Hindistan getdi demokratiya. Ailə yoxdur, ancaq şəraitləri var, yaşayırlar və Hindistanın fəaliyyətinin ictimai siyasi prosesində iş görürlər. Qanunlar qovaladılar Hindistanda. Və yaxud Pakistanda buruq darələri var idi. Buruqdur, bilsən də o xanım. Onun avasını 74-cü ildə şeydə asıblar, Pakistanda İslamabadda asıblar. Niyə? Bu normal savadlı insanlar Pakistan idarə edir. Sonraki gələn hakimiyyət, xarici qüvvələrin təsiri ilə məcbur elə asıblar. Sonra 25 ildən sonra onun İngiltərəyə qaçmış qızı gəldi hakimiyyətə. Onu da terrorla öldürdülər. Əli Asif, Pakistan da başa düşür ki, bugün artıq normal fəaliyyətə barmaq lazımdır öyle bize. Mənim dediğim modelin bir səhvəzdə ona gedir ki, bugün ailə məsələsindən qalınıb çıxmaq lazımdır, vətəndaşlığa getmək lazımdır. Sağ olun. Suallar da çox, ola bilər, mən üzr istəyirəm mətləbə. Yəni, bunun deməkdə məqsədi nədir? Biz Azərbaycan siyasi elitasını bugün İqtidarında belə xalqın, mən qınamıram. Çünki əgər müxalif eləyən cəmiyyəsi nəsin qabağa verirsə də, normal yola çıxardacaqsa, çıxartmalıdır. Əl atmalısansa, müxalif iqtidarına əl at getməlisən. İqtidarın içində də olanlar var ki, onu düşünün. Sonda kim getməlidir onun arxasında? Bizim Tövrətdən misal götürdü. Musa Peyğəmbər, tutaq ki, o İsrail xalqına arxasında 40 il apardı, elə bir yazı pozudur də bunlar hamısı. Elə bir hara apardı bu torbaqlara. Həmin torbaqlara gələndə həmin insanlar dağın da gəlirdi. Musa'ya inanırdılar. Sonra Musa girdi, malik çəkirdi. Birdən həmin içəri insanlar çıxdı, insanların ağzını bürürlər ki, ya bu nədir? Təkallahlıq, nə bilir, nə əstəqdirlər. Gəlin bir ölçü qurub, itaət edir. Çıxdı, gördü ki, hə, bu gələn insanların yarısı ölçüdə itaət edir. Bu da ola bilər. 30 ildə 40 ildə. Bəli, və Allahlara tərəfindən onlara niyə deyirlər ki, bunlar şey olurlar, nə bilir, nəyəmə, lənətlənmiş. Niyə? Çünki mən sənə haq yoluna varıram. Sən bir iki daşın arasına çıxıb burada itaət edirsən. Bunu deməkdə məqsədin nədir? Bizim iddiamız ancaq haqla birlikdə ərazi dövrünüzün bərpası. Hakimiyyətin, gələcəkdə hakimiyyət. Əgər xalq özünə gəlirsə, onların o hakimiyyət seçiliyor bilər. Narazılıq olur. Sanırım, mən xarş edəm qısa olaraq, yəni artıq vaxtdan çox getdi, yəni bu demək məcanında bilirsiniz.
Çox olanda bəyəm. Amma Eldar bəyin yəni fikirləri ilə mən artıq ortada razılaşa bilmədim ki, çünki Eldar bəy bayaqdan 11 nəfəri yəni o sahada o həmin o qrupa və sonradan da deyir ki, biz ölkədə yəni olan o hərbi texnikanı, o hərbi ayrılan büdcəni monitoring eləməliyik. Və həmin monitoringin nəticəsini mən bəri başdan deyim. Yəni öz düşüncə bu subyektiv fikrim deyil. Çünki onlar o xərclənən pullarla alınan o texnika arasında o qədər böyük fərq olacaq ki, onları yalnız bir qalır, ya özləri özlərini asalar. Bir şey qalır olar. Haradadır o pul? O pulu gəlsinlər, qoysunlar da. Yox, bir şey deyək. Yəni siz mənim bir başa gəlməyiniz. Gəlsinlər, qoysunlar deməyə çox şey deyirik. O deyir, oxudunun avazı yaxşı gəlir, oxudunun Quran olar. Yəni başa düşdük, yəni fikirlər gözəldir. Demokratik bir cəmiyyət üçün, demokratik bir mühit üçün gözəldir. Amma biz bilmirik ki, bugün Qarabağı qaytaracaq yeganə qüvvət ölkənin 80%-i çıxardan azad etmək. Qısa olaraq xahiş edin, mənim verişim bu sonudur. Yəni o, bu məsələyi masraf edin, biz verişim sonundur. Çox sağ olun, Mətləb bəy. Deməli, bəyətdən çox diqqətlə qulaqsınam. Fikirlər sanki məni xəyallarımı apardı, məni bir demokratik, mərviçə, İslandiya elədi və dünyanın aparıcı, belə deyək, demokratik gövrünə işçiyinin Afro-Amerika dövlətlərimiz yazısına. Dəyərli dostum, Eldar bəyənin fikirləri o qədər yaxşıdır, o qədər humanistdir və nəzəri baxımdan o qədər uğurlu bir lahirələrdir ki, ona doğrudan çox kümət verirəm. Sizdən artıq bu sözü deməyəcəm, yəni lətfəsi uzaq olsun, yaxşı dediniz də. Deyirik ki, biz fransızlar kimi təkliflər edirik, amma şərtli kimi onunla davranırıq. Təkliflər də çox gözəldir, çox gözəl bir təkliflərdir. Yəni, bir, o dedi ki, fransız demokratiyasına, fransız təfəkkürünə uyğun gəlir, amma bunları həyata keçirmək üçün biz şərtli kimi davranırıq, şərtli kimi düşünürük. Bunu istəyirəm, bağışlayamaydım. Nizam Gəncəli, Monşid Rəsildə, Nizam Gəncəli yazış yapışlarında o yox idi o Avrupa. Sultan Səncərlə Qanının bir epizodu var idi, yadınızdadır. Nizam Gəncəli Sultan Səncərə bir xanım, o qadın ki, Sultan Səncərə şikayət edir. Elə deyil. Və Nizami Gəncəli o Sirlər xəzinəsində göstərmək istəyir ki, mən belə bir hakimiyyət istəyirəm, belə bir padşah istəyirəm. Və arzularını deyil də. İndi həmin Nizamilərin, bizim dahilərimizin, şəhərin alimlərinin, dahilərin fikirlərinin qəlb kənddə həyətə keçdi. Feyr var. Sosializm nəzəriyyəsi qəzərdən götürür. Nizamin əsərləri deyil utopiyadır. Hötel öz əsərlərində ondan o çəkilər gətirir, elədir, yazır və onu həyata keçirdilər. İndi bütün dünya qlobalaşıb. Norveçdə yaxşı şey varsa mən götürməliyəm. Mən də yaxşı, mən Fransaya da bir çəkmədim ki, bəyək dedim ki, bir məsələ hara gedənə qədər ailəmlə bağlanır. Müsir Jardonda deyil, ay arva, nə mənədə ki, bir gün gedəcək, gələcək. Yəni bir ay yolu idi oradan, gedirdi oxumağa, yadını gəlir, o kişinin aparı oxumağa, Paris parkdadır. İndi söhbət ondan gedir, bugün internet əsridir. Bugün bizdən sonra gələcək nəsil var. Onlara kifayətdir, hansı ideologiyanı əsaslandırıb irəli geçsinlər. Bu bizim mental və bizim potensial elmimiz, potensial insanlarımız var. Bugün vahiy hamı ailəsində, bax bir dənə misal söyləyəm. Kim rəli dindirirsə, hamı uşağının ingilisi olur. Hamı, imkanı imkansız. Çörəyə bu tapanmır, yandan ingilisi. Niyə bu xalqın içində bir marifəmlə Hürmətli Mətləb bəy dedi, bizim yəni, baxdığımız zamanımız var. Xırdacan eləmək istəyirəm. Demək istəyirəm, Eldar bəy, bu nəzəri baxımdan fikirlərin çoxunu qəbul edirəm. Özü də belə çox yüksək, həm belə mental şərt dəyərlərinə sökənəndir, həm Avropa dəyərlərinin tamamı özü deyil, etibar deyil. Həm də konstitusiyamıza uğundur. Həm də konstitusiyamıza uğundur, yaxşıdır. Siz də bəy deyirsiniz, həmçə çıxışlarındakı biz konstitusiya çərçivəsində hakimiyyətə gəlməlidir, gəlməlidir. Mətləb bəy onun bir xırda lakonik bir cavabını verdi, mən xahiş edim bunu belə deyil, mətləbsiz bizdən olsun, deyir ki, bizim avazımız çox gözəl gəlir, anladığımız Quran olsa. Həqiqətən də biz bunu Quran ayəsini qəbul edib, bunu həyata keçirə bilsək. Amma Azərbaycan reallığında, bəylər, bizim bu dediklərimiz şeylər, bizim ortada elə bir kötüyümüz var ki, elə bir ağır yükümüz var ki, biz bu yüklərdən azad olmasaq, Mətlə dəyərinin səhsəli olmadan azad fikirlərini ehtiva etdi çözündə, biz bu Azərbaycanı 80%-ni özündə işgal etmiş, 20%-ni mənfur fikirlərimizə vermiş,
bu mənfur hakimiyyətdən qurtula bilməzsək, bu dediyimiz o nəzəri baxımdan çox yüksək vərqi ideyalarımızı həyata keçə bilmirik. Siz bu hakimiyyət üçün mən də başa düşürəm bəy, deyirsiniz. Amma müraciətim belədir bəy, qoy bu müraciətini cəmiyyət nə üçün qiymətləndirir, qiymətləndirsin. Biz sanki burada danışanda birimiz konstruktiv mövqədən, birimiz daha çox radikal mövqədən fikirlərimizi belə bildirdik. Amma bu yaxşı haldır bəy, asılı bəy. Amma bu da Azərbaycanın sevgimizdən irəli gəlir və siz bu təkliflərin hamısı Azərbaycanın sevgimizdən, Azərbaycanın bir şərt dövləti kimi hər dəfə yəni qardaşsız keçirdən də. Biz bundan qabaq elə bir özündə şərqin ən yüksək dövlətini qurmuş bir cəmiyyətin biz kimi bəsələrini ödəyirik. Bəli, onu niyə basın? Bunlar deyilsin, düzdür. Mən də düşünürəm ki, mənim də fikirlərim, sadəcə buna münasibətim mənim radikal baxışlarımdan yox bəy, Azərbaycandakı hakimiyyətə inanmamamdan irəli gəlir. Amma burdan təkid edirəm. Bugün Azərbaycanın hakimiyyətində siz dediniz də, bizim o qədər millətimizdən olan, bizim o qədər Azərbaycanı sevən, hətta qeyri-millətdən olan Azərbaycansız prinsiplərinə özündə ehtiva edən, sahib olan o qədər insanlar var ki, təşkil eləsinlər, əgər həqiqətən istəyiniz, razı olsunlar. Biz müxalifətçi kimi, cəmiyyətçi kimi, onun kimi axırıza gedə bilərik. Mən də bir müxalifətçi kimi təbii ki, həmin axına qoşulmağa razıyam. Amma mənimlə sizin düşüncələrinizdəki fərqlər, Yıldar bəy, fərq olan budur ki, mən bugünkü Azərbaycan hakimiyyətinin ən azı böyük çoxluğuna Azərbaycanda gedəcək dəyişikliklərə getməyəcəyini inan olmamalı rəyəcək. Azərbaycan hakimiyyəti bugün artıq o inamı itirib, Azərbaycan cəmiyyəti bu inamı itirib, Azərbaycan hakimiyyəti bugün o Qarabağla bağlı dediyiniz Gəncə şəhərində 10 min, regionlarda, Xırda şəhərlərdə 5 min, Bakıda 300 min, 100 min olacaq mitinglərə ona görə icazə vermir ki, təhcə Qarabağ sevməyindən ələ gəlmir. Azərbaycan hakimiyyəti onu düşünür ki, Gəncə şəhərində 10 min, Mingəçevirdə 5 min, Şirvanda 5 min insanlar meydana çıxıb Qarabağla bağlı mitingi tələb edərsə, bunun ağzını hakimiyyətə çökür. Doğru söyləyəcək. Çünki deyir ki, misal var da, ev misalı deyir, soğan yiyirsən, çin yazır. Bu hakimiyyət xalqdan o qədər etibarsızlıq edilir ki, o qədər xalqdan dahil eləyəsində yəni inam edilir ki, bilir ki, buna imkan verəcəklərdir də, Gəncədə 10 min yox, Gəncədə 5 min adam çıxan, 5 min adam Qarabağ ayrıqçısının bu iqtidarın bir başa üstünə gedəcək. Ona görə də hakimiyyətin qorxusu bundandır və hörmət edir bəy, mən də bunu deyirəm. Bəli, sizin o nəzəri baxımdan olan dəyərli təkliflərinizi mən çox qəbul edirəm. Mən də demokratik təhsildir bir insan belədir, bunları fikir edirəm. Amma bunları inanmamamda ondan ilahi gəlir ki, hakimiyyət mən də olmaq şərti ilə, mən də bir Azərbaycan vətəndaşı, siyasi funksionerdən kənar, mən də Azərbaycan vətəndaşı kimi bu hakimiyyəti inam etdirmişəm. Amma Azərbaycan hakimiyyətinin daxilində, tərkibində olan yüksək səviyyəli, beynəlxalq təhsil almış, beynəlxalq təcrübələri yiyələnmiş insanlara inamım var. Bu üçünlər tək verəsində biz də qurulan arasında gedək. Otmayacaqsın bu hakimiyyət, hakimiyyət bu xalqın açıq deyək, daxilindəki 80% qarşı düşür və kimi tələbim eləyəcək və bizim hakimiyyətə qarşı mübarizəmiz olacaq və buna da sonradan biz gedəcəyik. Sağ olun, bəy. Üzr istəyirəm, bəy. Sağ ol. Yəni, Salman bəy, gör indi mən hansı vəziyyətdən çıxış elədim dedim. Siz mənə gözəl tanıyırsınız. Mən həmişə müxalif cəmiyyətin üzvü olmuşam. Həmişə də o bariyerləri keçə-keçə gəlmişik, düzdür. Mənim burada fikirlərim hansısa da iqtidar müxalifəti söylemək olur? Yox. Hansısa tərəf saxlamaq olur? Biz də söyləmədik. Yox, hansısa tərəf saxlamaq siz bir mövqe bildirirsiniz də. Bəli, görürsünüz, tam müxalif olanlar burada hansısa iqtidara qarşı bir müəyyən yəni barışdırıcı mövqeyi, bir araya gəlmək mövqeyi. Əgər bundan artıq bəyək dedi, bu ekam deyil, bu qovan əyyəsi deyil, bu konsepsiyanın hələ işləmə prosesləri var ki, mən yoxuşunaq duyuram. Bir konsepsiyanın maddələrini müəyyəcəyini işələmişəm, belə deyil, tutuşdurmuşam, ona uyğun danışdım. Ancaq insanlar var, qabiliyyətli, sabahlı, dünya görüşlü, bir müasir o elmin tələblərinə, uyğub elmin tələblərinə verə qoyun iqtidarın içində varsa da, çıxsın bir konsepsiyayla, konkret mənimdən ıçaqları göstərir. Mən demirəm ki, gələcəyi Milli Məclisdə oturacaq, sabah 95% səslə, 95 adamdan bu prezidenti impeachment məsələsi qoyacaq, gör mən hara gedirəm. Deməli, normal seçki keçirirsə, Milli Məclis müxalif tutsa, sabah gedirik 95% o şərtlər var da, bu hökumətlə razılaşmırıq, tutaq ki, hakimiyyətlə və impeachment məsələsini qoruq. İndi gör, konstitusiyada nə yazır? İmdiçmək məsələ. O da bir xaos aparır, bəy. Yəni, o lazımdır. O da xaos aparır, bəy. Xaosiyyət məsələ. Yəni, demək istəyir, mən bizi kəmlərin fikrini yükmaçdırır. Bu bəylə görürüm çox. Daxil nəyə görə deyirəm, bəy? Bizim hər üçümüz eyni dərəcədə torpağımızı vətənimizdir. Sadəcə siz
ümid edirsiniz ki və düşünürsünüz ki, bu adımlar atılacaq təqdirdə ölkədə bu dediyiniz konsepsiya həyata keçirəm, normal, elədir. Mən ona sadəcə olaraq nisbətən inamsızlığımın bugün mənə fikirlərini, düşüncəmi, hakim olmanın fikirlərini müqayət edirəm. Və hörmətli moderatorumuz, o cümlədən mövqü qoyan aparatimiz də, mən fikirlərinə dinlədim ki, Məhləd bəyin də düşüncələrdə ona inam çox azdır, mən bilə başa düşdüm. Məhləd bəy dedi ki, mən aparatiyyəyəcəm. Çox sağ olun, dəyərli dostlar, müstəqil formatiyyə izləyiciləri, artıq Eldar bəyin bütün təkliflərə açılım oldu. Bunu biz təbii ki, sizlərin ixtiyarına verdik və sizlər bu məsələdə yardımcı olun bizlərə. Amma mən sonda yəni, bəzi şeyləri xatırlatmaq istəyirəm. Eldar bəy bayaq Nizami Gəncəvidən bir misal çəkdi, amma çox təəssüflər olsun ki, həmin o Nizami Gəncəvidən belə o yəni, xəyalən dedilərini reallaşdıra bilmədilər. Amma qərb onu reallaşdırır. Çox təəssüf. Yəni, bu bizim, o, belə deyək də, mental dəyərlərdən irəli gəlir, yox, şahsevənliyimizdən irəli gəlir. Nə bilim, valla, çox yəni, yönə... Onlar şəhətlər çoxdur, bəh, çox. Və eyni şey, yəni... Keçkindir tarixi keçəkli proseslərdə. Bizim bugün hakimiyyətlə bağlı, yəni, o, belə deyək, böyük bir problemimiz olduğu bu dönəmdə ölkənin demək olar ki, yəni, bürüyən rüşvət, korrupsiya, nə bilim, nəyi desək az olar da, yəni, burada biz onu xırlanamayaq ki, biz nəyi qoyub, nəyi səkləyək. Yəni, belə bir rejimlə biz bugün Eldar bəyin təkliflərindən gələcək bir iqtidarı görmək şəxsən, mən bunu bazarım, mən tam səhv edirəm. Və Eldar bəyin fikirlərinə də, yəni, özüm, belə deyək, bir ürək ağrısı ilə baxışlarım, yəni, yanaraq baxıram ki, heç olmasa, belə deyək də, bu fikirlərin bir 10% reallaşaydı. Amma Eldar bəy, siz o tam səhəmi olaraq, mən mətləfə səhəmi olaraq mən inandıra bilməz. Çünki sizin dediklərinizin bütün o, belə deyək, gözəl fikirlər, gözəl o, belə deyək, baxışlar, hər birimizin, məsələn, istədiyimiz arzudur, hər birimiz istənir ki, bugün belə deyək, qərbdə olan, onda o imperialist güclərin tapdağına çevirilək, Rusiya oradan üzərimizə gəlsin, qərb buradan üzərimizə gəlsin. Çünki Rusiyanı da gördük, o belə deyək, o bəzəhli inqilablarının hamısını gördük, bir dənə oradan o salamat çıxan, indi belə açıqı deyək, nə qədər düşmən saysaq da Ermənistanla, Gürcistan düşmən deyil, amma yəni, olar biraz, belə deyək, o xalqın gücü ilə çıxdı. O da xalqın gücü ilə ona görə çıxdı ki, qardaş, o hakimiyyətdə... Gürcistanda da olan etkisi ilə çıxdı. Yox, hakimiyyətdə olan o təmsilçilə qardaş həmin xalqın nümayəndəsi idilər. Və bugün biz milliyyətcə damarlarında erməni qanı axan bir məmurla, damarlarında erməni xüsusiyyəti gəzdirən, fikirlərində erməni, o, belə deyək, işğal bir prinsipi ilə gəzən, mən həmişə şey deyim ki, bu dəfə də təkrar edirəm, işğalçının mənim üçün fərqi yoxdur. Bunun milliyyəti nədir? Ya mənim, tutaq ki, rayonu, Kəlbəcər rayonu, Kəmaləddin Heydarov. Kəmaləddin Heydarov da qəbələni işğal edir. Mənim üçün fərq var. Mən bu gün qəbələyə də gedirəm, tutaq ki, Provsku ilə gedirəm, göz ora girmək üçün nəsə bir sənət verirəm sizə. Və bu gün siz baxın, məsələn, təkcə qəbələr bu, belə deyək, turizm doğrulanda ki, ərəblərin hüquqları, bizim hüquqlarımızdan 10 dəfə çoxdur. Çünki bu, yəni, bu rejimlə biz nəyisə bunları etmək iqtidarında deyirik, amma hər halda biz bunu yenə bıraxaq yəni, cəmiyyətin öhdəsinə, xalqın öhdəsinə və son olaraq bu vaxt kəsimində bizim də bir yorum qonaqlarımıza təşəkkür edirəm. Sağ olun. Eldar bəy sizə, Salman bəy sizə. Ən azından o, belə deyək, ürəyimizi o qismən dolda boşalda bildik. Və elə burada xatırlamaq istəyirəm ki, hər həftənin bu günü, yəni üçüncü gün bizim masa ətrafı söhbətimiz olacaq. Və mən təklif edirəm ki, bilmirəm, siz bunu necə münasibət edəsiniz. Yəqin ki, gələn bir nəfərimiz də artıq olan, onun bir nəfərimizə də yer var. Gələn, yəni, dəyərli masamızı biz, belə deyək, müzakirə mövzusu qoyaq bu söhüş politikasının ümumiyyətlə cəmiyyətinin yığışdırılmasına. Biz nə qədər istəsək də istəməsək də bizdə bir şərt təfəkkürü var da. Yəni, bu
bir mental değerlerimiz var. Çok değerlerim. Şərq təfəkkürü buradan getdi, falan buradan getdi. Amma biz baxıq ki, bütün bizim bu belə deyək, fikirlərimizi oğurlayan qərb bizdən çox-çox hərəkdir. Və qərbdə heç vaxt hakimiyyət edilər və Salman bəy, siz də mənə şərik görürsünüz ki, söyüşlə, təqiblə, bunda kimlərin sevimlərinə belə deyək, yazılası deyiləsi mümkün olmayan ifadələrlə hakimiyyət təkmək mümkün olmayan. Bu barbar üsuldur, mən bunu həmişə demişəm. Bugün biz hakimiyyətlə müxalifətdəyik və onlar, həmin o, belə deyək, qıraqdan baxan insanlardan bizim əziyyətimiz daha çoxdur, çünki biz buradan deyirik, biz əyərimiz bu torpaqdadır. Oradan demək çox rahatdır, çünki orada demək nə var ki, söhüşdə söhmək olar, o bir haşiyyə çıxın, Amerikanın bir nümayəndəsi gəlir Sovet dövlətində deyir ki, demokrat deyirə, demokrat nə mənə şeydir, bunu vaxşı deyirə, biz Prezidentə söhəbirlik, deyirəm, artıq biz də söhürlük də. Deyirəm, ötəcə, deyir, Amerikanın prezidenti belə bir olsun, İngiltərənin prezidenti belə bir olsun. Yəni, biz oradan o, bura söhmək çox rahatdır. Amma, yəni, mən oradakılara da özümü tutuyorum. Təbii ki, bütün bunların kökünü bu rejim qoyur. O, bəyərlər bədiri kimi, o artıq bu meyrəm kimi bunların özünə qayıdır. Amma ən azından bizim o, müxalif düşüncə tərzi, müxalif fikirlər buna qarşı yönəlməlidir ki, ölkədə kiçik, o belə deyək də, nələrinsə arxasınca, o başımızı qatacaq o işlərin arxasınca deyil, bütün bir rejimə qarşı, bütün bir, belə deyək, hakimiyyət deməyə də damitini gəlmir. Bir qrup, yəni bu da bir rejiminə qarşı, qudaların mövqeyi tutduğu, qudaların idarəçiliyi ilə bugün qul kimi məhkub olduğumuz bir rejimə qarşı biz bircə mübarizə aparaq, amma söhüşsüz, təhqirsiz. Bütün demokratik o cəmiyyətlərdə olduğu kimi, demokratiyanın bizə verdiyi bütün o imkanlardan istifadə edərək hər birinizi ayaq olmağa səsləyirəm. Bugün Azərbaycan heç də siz deyən kimi, hakimiyyət deyənlər, hakimiyyət özünü tuturam, rəvan deyil, siz bunu kütlər üçün deyə bilərsiniz, amma bizim üçün yox. İstər qərbdən, istər şərqdən, istər şimaldan olan bütün təhlükələr hər birimizə məlumdur. Və bütün bu təhlükələrin fonunda bizlər üzü ax çıxmağı bacarmalıyıq ki, ən azından o demokratik inqilaba heç olmasa bir adım yaxınlaşa bilək. Və mən yeganə arzum budur ki, inqilab insanın şuurunda olsun. Biz ifadəyə bir dəfə 7 gün qalb etdik və bunun 26 malıqı nəticəsini gördük Salman bəy. Yadınızda var, bir zamanlar Pəmal Hüseyinlər, nə bilim, Arif Arıqçılar Heydər Əliyevə araba göndərdilər, sonra özləri yalvarıb onu samolyotla kəsirdilər. Və bütün bu səhvləri buraxa-buraxa gəldik. Amma heç olmasa bundan sonra bizlər qansız, qadasız bu şeyləri keçə bilər. Bütün o demokratik dəyişiklikləri Eldar bəyin arzu etdiyi, o göstərdiyi açılımın 10%-ına nail olsa, mən sizə inandıram ki, Eldar bəy, heç nəsiz bir... Əslində, bəy, bu şuurlarda da inqilabdır, bu söz-söz dərdir. Mən sizə inandıram ki, Eldar bəy, bir daha sizlərə təşəkkür edirəm, bəzi soydaşlarımız və qonaqlarıma da təşəkkür edirəm ki, bizə vaxt ayırdılar. Və gələn həftənin, yəni bu günü biz yenə təkrar edəcəm, burada biz o həmin məsələni qoyaq və ən azından yəni, bir region mövqeyi nöqtəyə qoyaq ki, bu regionda yəni, söhüşlə, təhqirlə, nə isə dəyişməsi qeyri-mümkün olduğunu biz qəbul edirik. Çox sağ olun, hər gücüzə bir daha salam deyirəm və bizə səhvət edir üçün sizə təşəkkür edirəm. Bəli, sizə də sağ olun, bizə ikərinə o. Mən sizi nəyəsə də inandırmıyorum, o bir cəkərlə deyəcəm. Deyir ki, insan qaranlıqda çora baxır. Biri soru söz nə görsən, deyir ki, hər yer qaranlıqda. Xahiş edirəm, bunun dost kimi başa düşünün. O bir şey deyir ki, göydə sarışan o gözəl ulduzları görmüşsən və gözəl ayı görmüşsən. Nisinin sözümüzə gətirdən, bunun 10%-i də bizim haradasa həyətə keçsə, bu ahalənin şöründə böyük bir inqilab edir. Təbii. Bu cəmiyyəti bu qalaparmaq. Sağ olun, çox sağ olun. Həmin dediyin o ulduzlarla,
aylar o qaranlıqda görünən oldu da bizdən çox uzaq. Hə, mən onu gətirərəm. Sağ ol. Sağ ol. Allah canı sağ ol.